Sabahınız xeyir dostlar. Bugün may ayının 24-üdür. Həftənin birinci iş günüdür. Və bu iş günündə hər kəsə uğurlar arzulayırıq. Gününüz məhsuldar keçsin, pozitiv keçsin, şəns keçsin. Səhər mərkəzini izləyirsiniz, Xəzər televiziyasındasınız. Biraz nəsə bugün həyəcanlı oldum, bilmədim. Nə baş verdi? Nə olsun indi, indi ölkə olaraq 20-ci yerdə olmuşuq. Oldu burada indi. Kişinin başına iş gələrdi. Valla da, hə. Əslində... Bir maraqlı bir müsabiqə də dövrük ki, deyim ki, ya, uduzdu. Olur bu da, indi olsun, niyə canlandırsan? Olsun, sabahınız xeyir olsun dostlar. Heç nəyə təəssüflənməyin. Ola bilər ki, ötən həftə hansısa bir işiniz alınmayıb. Bu həftə mütləq hər şey yaxşı olacaq. İnanın, hər bir son yeni bir başlangıc ola bilər. Buna görə də heç nə üçün təəssüflənməyin və ancaq xoş hadisələrlə dolu bir həftə arzu edirəm sizə. Səhər mərkəzinə baxırsınız. Əsasən bu çağırış İsa Məlikovun nümayəndə heyətinə və Samirə Əfəndiyə aid idi. İstənilən halda, istər Samirə olsun, istər İsa olsun, istər digər komanda olsun, hamınız afərin, əla çıxış elədiniz. Baxmayaraq ki, 65 xalla Avroviziya müsabiqəsinin 65-ci il dönümündə. Bu da bir rəmzi idi, yəqin ki. Əslində bilirsən necədir, mən nəyə biraz məyus oldum. İndi 20-ci yer tutub, deyə, hamı birdən-birə, bugünə kimi hamı deyirdi, əladır, yaxşıdır. Hə. Çünki gözlənilən idi ki, heç olmasa ilk beşlikdə yer alacaq, hətta qələbə bizim olacaq deyənlər də çox idi. İndi 20-ci yer oldu deyə, birdən Mən deyirdim də. Mən deyirdim, yaxşı deyildi. Bilməm o nə paltar idi. O nə paltar idi. Dostlar, etməyin. Özümüzünküdür ən azından. Əbni gesədə sümüyünü atlarım. Bizimdilər. Biz gözləyirik. Gəlin Bakıya. Biz sizi dəvət edəyik bura. Hörmətli Samirə, hörmətli İsa. Anarağa kişiyi bilirəm. Digərlər bilmirəm kimlər idi orada. Üçünü ən azından şəxsən tanıdığımıza görə. Gəlin burada öz ürək sözlərinizi deyin, ürəyinizi boşaldın. Hər şey yaxşı olacaq. Bugün qonaqlarımız kimlərdir? Bugün Araz Əsgəri, Dövlət Yol Polisinin baş inspektoru bizim qonağımız olacaq. Elməddin Muradlı qonağımız olacaq. Nəqliyyat eksperti və Rüfət Axundovun da maraqlı ifaları və maraqlı hobbisinə tanış olacaqsınız. Sən demə, Rüfət Axundovun çox nadir bir kolleksiyası var. Bu hansı kolleksiyadır? Bu haqda da irəliyən saatlarda məhz səhər mərkəzində. Gülməli zarafatlar kolleksiyası. Hava şəraitində o genetikdir yəqin ki, Yaşar Nurinin bacısı olduğu ona görə yəqin ki. Mən hava haqqında məlumat vermək istəyirəm. Bugün ölkə ərazisində hava şəraiti əsasən küləkli keçəcək, yağmur yağış olmayacaq, şimşək çaxmayacaq, temperatur gündüz 25-30, axşam isə 18-20 dərəcə altında dəyişəcək. Onu da qeyd edim ki, dağlıq ərazilərdə, yəni rayonlarımızda hava yaxşı keçəcək, mülayim keçəcək, amma dağlıq ərazilərdə yenə də yağış yağacağı gözlənilir, şimşək çaxacağı gözlənilir. Ona görə də dağlarda çox gəlsin. O yağışda Bakıya yağsaydı, küləkli yanardı. Toz yatardı. Nifrət edirəm küləyə, əslində, əsas da yayda. Özdə indi isti küləkdir, boğucudur, toz da var. Hə, rütubət də çoxdur deyəsən. Nəysə, yaxşı xəbərlərimiz COVID-lə bağlı dostlar. Turalın proqnozları doğru çıxır və Azərbaycan Respublikasında koronavirus infeksiyasını 219 yeni yoluxma faktı qeydə alınıb, 717 nəfər müalicə olunaraq sağalıb və artıq COVID-19 səbəbiylə dünyasını dəyişənlərin sayı bir rəqəminə düşüb, yəni 9 bir rəqəmli olub, 9 nəfərdir. Rəqəmlər azala-azala gedir, bu da bizim qaydalara rəayət etməyimizin nəticəsidir. Eyni bu şəkildə davam edək, inşallah gözləniləndir ki, növbəti ayda artıq təmiz havada biz maskalardan istifadə etməyəcəyik. Yalnız qapalı məkanlara girdiyimizdə apteklər, marketlər, mağazalara girdiyimizdə maskadan istifadə edəcəyik. Toyların icazəsi gözlənilir, toylara icazə veriləcəyi gözlənilir, zallara icazə, zalların açılacağı gözlənilir. Odur ki, yumuşalmalar gözlənilir növbəti ay. Gəlin eyni şəkildə qaydalara rəayət etməyə davam edək ki, tez bir zamanda koronavirussuz, pandemiyasız həyatımıza başlayaq. Necə ki, İsrail artıq. İsrail başlayıb artıq. Mən hesab edirəm ki, hətta tədbirlər başlanmalıdır deyə biraz qiymətlərə də baxış keçirdib, endirimlər də eləmək olar. Özümü nəzərdə tuturam. Yaxşı tədbiriniz varsa. İndi başa düşürəm də hamın pis vəziyyətdən çıxıb, ona görə açıq. Dialoga açıq. Bir il pul xərclənməyib də. Pul xərclənməyib, pul qazanılmayıb bir il. Pul xərclənib. Qazanan qazanıb, qazanmayan da ki, qazanır. Mən indi o işləri bilmirəm. Əslində, bəli, dialoga açığıq hamımız.
Tədbirlərə gedirsən? Yox. Amma lazımdır. Bundan sonra başlayacaq xına yaxdılara. Axışda işlərinə baxmaq. Gedim öyrənim xına axışdaları. Dünyada ötən sutka koronavirusa 607 mindən çox yoluxma qeyd alınıb. Bunu üst xəbər verir. Dünyada bu barədə bəli üst xəbər verib. Məlumata əsasən ötən sutka ərzində 607.681 nəfər yeni koronavirusa yoluxub. 12.457 nəfər isə dünyasını dəyişib. Yoluxanların ümumi sayı 165 milyon 772.400 30'dur. Ölənlərin sayısı 3 milyon 437 545 nəfərə çatıb və bu hesabatlar yalnız rəsmi göstəricilər üzərindədir. Təbibin rəsmisi çıxış eləyib, ya dünən ya sırağa gün xəbərlərdə oxudum və deyir ki, artıq biz tamamilə qapanmanı açmağa doğru gedirik. Çünki bizdəki rəsmi statistikaya görə 2 milyona yaxın artıq peyvənd olunub. 3 milyona yaxın hamısı ümumilikdə xəstələnib sağalanlar var. Vaksinasiya demişkən, Azərbaycanda son sutkada koronavirus əleyhinə 25.406 vaksin vurulub. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə bir gündə birinci mərhələ üzrə vaksinasiya olunanların sayı 19.332-dir. İkinci mərhələ üzrə vaksinasiya olunanların sayı 6.074. Ölkədə vurulan vaksinaların ümumi sayı 1.986.969. Birinci mərhələ üzrə vaksinasiya olunanların ümumi sayı isə 1.134.376. İkinci mərhələ üzrə vaksinasiya olunanların sayı isə 852.593 təşkil edir. Deməli, vaksinasiya doğrudan da sürətli gedir. Ona görə də yəqin ki, hələ o azalır. randevu.its.gov.az saytından siz də qeydiyyatdan keçin, gedin peyvənd vurdurun ki, biz tez bir zamanda qaydaq normal həyatımıza. Bilirsiniz nə fikirləşirəm? Mən Sputnik'ı gözləyirdim, o da gəldi. Bu koronavirus bir ildən çoxdur da bizim həyatımızdadır. Heç ətrafınızda kimsə belə adi qripə yoluxan kimsə gördünüz? Adi qripə yoluxan ona da deyirdilər ki, koronavirusdur. Yəni test olundu dedilər koronavirusdur. Əslində son zamanlar sanki koronavirusdan başqa xəstəlik yox idi. Yox kimi. Sən axı indi bax o Pandora yeşiyini niyə açırsan? Elə bir şey. Şimali Makedoniyada Skopje şəhərində 23 yaşadək güləşçilərin Avropa çempionatı sona yaxınlaşır. Həm yerlimiz Həsrət Cəfərov 3-cü olub. Nəyə görə 3-cü olub? Çünki Fransa və Avstriya güləşçiləri xalçaya çıxmaqdan imtina eləyiblər. Avtomatik olaraq bizim həm yerlimiz də 3-cü olub. Təbrik eləyirik. Türkiyə Milli Müdafiə Nazirliyi tərəfindən mina axtaranlar itlər hədiyə edilib. Onda da it hədiyə edilib, səhv eləmirəmsən. Fövqəladə Hallar Nazirliyinə bəli hədiyə olunub. Müdafiə Nazirliyi tərəfindən Azərbaycan Fövqəladə Hallar Nazirliyinə 10 xüsusi təlim keçmiş mina axtaran it təmənnası olaraq hədiyə edilib. Fövqəladə Hallardan gələn məlumata görə itlərin ölkəmizə gətirilməsi, həmçinin müvafiq sahədə bilik və bacarıqların artırılması məqsədi ilə Nazirliyin xüsusi riskli xilas etmə xidmətinin kinoloji taborunun 10 nəfərdən ibarət təlimatçı kinoloq qrupu hazırda qardaş ölkədə təlim kurslarında iştirak eləyirlər və tez bir zamanda ölkəmizə qayıdacaqlar. Belə bir xəbər, bilmirəm siz gördünüz yoxsa yox, min axtaran xanımlar işə götürülür. Mənə maraqlı gəldi ki, nə üçün məhz bu gender fərqliliyi var idi. Bəlkə qadınlar belə daha hiss edirlər o minanı. Yox, bu haqda dostumla söhbət edirdim. O deyir ki, bəlkə çəkilərinə görə, xanımlar nisbətən çəkidə az olduqlarına görə o minalar ola bilsin ki, birinci dəfədən işləməsin. Kişilər biraz ağır olurlar deyə. Yəni, belə bir şey var idi. İncə xanımları yəqin ki, işə götürürlər. Sən rahat orada işləyə bilərsin. Deməzdim əslində. Elə sən də. 82 kilo. 54 kilo. Bəli. Keçək avtobuslarımıza. Avtobuslara sabahdan, daha doğrusu bugündən, özür istəyirəm, 113 nömrəli marşrut xətti ilə hərəkət edən avtobuslara gediş haqqı Bakı kart vasitəsilə ödəniləcək. Bakı Nəqliyyat Agentliyinə daxil olan məlumata görə bütün digər xidmət sahələrində olduğu kimi sərnişin daşımalarda da nağdsız hesablamaların tətbiqi prioritet məsələlərdəndir. Dövlət başçısının tapşırığına uyğun olaraq son 5 ildə bu istiqamətdə mühüm addımlar atılıb. Paytaxtın marşrut şəbəkəsində istismarda olan avtobusların 58%-i nağdsız ödəniş sisteminə inteqrasiya edilib və hazırda gündəlik olaraq 780 min nəfərə yaxın sərnişinin, ümumi sərnişinlərinin 42%-ni təşkil edir. Nağdsız ödəmə sisteminin xidmətlərindən istifadə edir. Əslində, bu çox yaxşıdır, çünki vergidən yayınma hallarının qarşısını alır və kontaktı da belə bu kontaktını da azaldır. İstənilən halda insanların sosial refahının yaxşılaşdırmasına yönəlik bir addımdır. Təqdirə layiqdir. Adət elədiyimiz bir məqam var idi. İstənilən avtobusda düşərsən. Deyə bilmirik. Amma deyə bilirik. Niyə? Minərsən.
Minersen olmur. Avtobusta gördüğün tanışırsan artık o da minip sen de minibüse. Düşersen var ya da bütün avtobustan kışkırmak lazım. Ki hamı işitsin ki sen böyle ürəyə açıqsan, jest edirsən. Ve bugündən 113 nömrəli marşrut xətti Qara-Qara metro stansiyasından Əmircan qəsəbəsinə gedən xətt üzrə hərəkət edən avtobuslarda Yeni Şakı-Bakı kart vasitəsilə ödəniləcək. Bunu da qeyd edim. Bir məsələ də var ki, məsələn, ola bilək ki, kimisə kartında pul yoxdur. Bu hallar necə hal-hazırda? Yəni, mən belə bir sizdə varsa. Ha, elə eləyirəm. Deyirəm ki, sizdə varsa, onlar vurasız, mən nağd verim. Amma yəni mən təəssüf ki avtobusdan istifadəçi avtobus istifadəçisi deyiləm ona görə bilmirəm amma mən bilənə görə dayanacaqlarda var axı pul qoymaq imkanı. Hər dayanacaqda yoxdur amma. Var bilmirəm. Amma hamısında yoxdur. Bilmirəm. Ona görə bəlkə avtobusun içində o qoysalar daha yaxşı. Dayan oldu. Deyəcək ki, ora verirmsə, bura verirəm də. Mən İstanbulda yəni, belə bir pis hadisəyələ rastlaşdım. Kartımda bitmişdi. Fikrim getdi Azərbaycana ki, problem yoxdur. Gəl, yəni, çox belə negatif ki, yəni, bana nə yani? Olardı. İstanbulda mənim də başıma gəlib o, ona görə var orada belə bir şey. Niyə ki, kişisən buna laf bulur? İstirahat günlərimiz necə keçdi? İstirahat günlərimiz, yəni Eurovision həyəcanı ilə əvvəl... Əslində mən də çox həyəcanlıyım. Əvvəl həyəcanlanırdıq. Nə mən deməyin. Aha, torbada şik. Yox, ev yığışdıran arvat xəstələnib. Ancaq yer yığışla məşğul olmuşam. Bu iki günü. Göründük. Göründü bizdə necədir. Əksər xanımlar necə əziyyət çəkirlər. Amma hər bir xəstələnən tez bir zamanda sağalsın. Hamıya şəfa diləyirik. Amin, buradan və gündəlik buraxdığımız səhvlər var ki, bunları eləməməliyik. Sizdə var belə bir şey ki, siz bunu eləyirsiniz, amma sonra başa düşürsünüz ki, belə eləməməliydim. Gündəlik. Var, var. Deyəcəm birazdan. Gək sujetə baxaq, sonra deyək. Gəlin sujetə baxaq. Buyurun. Səhər yuxudan durandan sonra hamama girməyin bir ayrı ləzzəti var. İnsan ayılır və özünü daha gümrah hiss edir. Ancaq bunun da bir əmması var. Mütəxəssislər qeyd edirlər ki, 20 dəqiqədən artıq duş qəbul etmək olmaz. Çünki bu müddət ərzində insan təxminən 65 litrdən artıq su israf edir və dərisindəki yağı qurudur. Bu isə yaxşı bakteriyaların yox olmasına gətirib çıxardır. Deməli, analarımızın abala, çimi bayra çıxma sözündə bir həqiqət var imiş. Çünki bu bakteriyalar olmadıqda insan daha tez xəstələnə bilir. İndi isə keçirik kişilərə aid olan hissəyə, yəni təraş mövzusuna. Birincisi qeyd edim ki, tez-tez təraş tüklərin daha qalın və sıx çıxması demək deyil. Yəni, bu sadəcə mifdir. Mütəxəssislər həm də qeyd edir ki, üzü səhər yox, axşam təraş etmək lazımdır. Səbəb, üz dərisinin çox nazik və həssas olmasıdır və üzünüz təraşdan sonra daha da həssaslaşır. Ardınca isə siz görə çıxdıqda dəriniz bakteriyalar üçün daha əlverişli olur. Həm də səhər qaça-qaçla üz qırxmaqdansa, yaxşısı elə axşamdan həll edin. Səhər yeməyi günün ən vacib yeməyidir, deyimi doğru bir fikirdir. Amma səhər nə qədər yeyirsən, ye kökəlməyəcəksən, deyimi yanlışdır. Burada metabolizmanın heç bir günahı yoxdur. Yuxudan təzə ayıldıqda bədən tam şəkildə funksional olur. Məhz buna görə də səhər yeməyi daha sağlam olmalıdır. Mütəxəssislər qıda qəbulunun sürəti barədə də xəbərdarlıq edirlər. Çox sürətli yeyəndə bədəndəki müəyyən təbii kimyəvi siqnalları blokluya və ehtiyacımızdan çox yemək yeyə bilərik ki, bu da piylənmə riskinin artmasına səbəb olur. Bugünlük bu qədər. Ümid edirik ki, bu dediklərimizi öz gündəlik həyatınızda nəzərə alacaqsınız. Amma yenə də siz bilərsiniz. Bu səhər yeməyi mövzusu ümumiyyətlə çox müzakirə olunan mövzulardan biridir. Bəzən deyirlər ki, mütləq səhər, əvvəl mən də belə deyirdim ki, səhər 9-a kimi səhər yeməyi mütləq yeməlisən və yaxud bəzən gəlir... Sonra həyatında nə baş verir ki, sən bu fikirdən daşındın? Sonra elmi çalışmalar dəyişdi nəticələr və amma mən yaxşı idim hələ. Bəzi insanlar deyirlər ki, mütləq səhər 7-də durmalısan, səhər yeməyi yeməlisən. Düşün ki, bir adam gecə iş vaxtı saat 12-də, 2-də bitirsə və ya gecə növbəsində çalışırsan, səhər 7-də durmalısan.
bu yesen yemen yemi işkəncə halına gəlir. İstənilən halda bu individual olmalıdır. Məsələn, saat yuxudan 9-da 10-da oyanırsa, səhər yeməni 11-də də yeyə bilərsiniz. Sadəcə burada öğün sayını azaldırıq. Qidalanma, məsələn, gündə 3 dəfə deyil də 2 dəfə qidalanırıq. Məsələn, necə ki 6 bazar bir çoxlarımız gec oyanırıq, səhər yeməyimiz gecikir. Avtomatik artıq günorta yeməyinə vaxt qalmır demək olar ki, axşam yeməyi də biraz tez olur. Və ona çox belə dəbli bir söz var, brunch deyirlər. Brunch, intermittent fasting. Yaxşı, sən də hansı səhvlər eləyirsən? Nə? Hansı səhvlər eləyirsən? Mən səhvsiz yaşayıram, xanım. Çox onda üzr istəyirəm. Kimə müraciət edirsiniz? Mən səhv etmirəm də əslində, amma yəni səhv eləyəndə də dərhal onu çəkib qoyuram Instagrama. Çünki bilirəm ki, qonşu masada telefonu hazırlayıblar ki, çəkim qoyub ki, tutuşu yiyir və yaxud nəsə belə hal. Başa düşmədim, olmaz bəyə? İnanın dostlar, mən çox belə tədbirə də gedəndə ya çalışıram, biraz gec gedim, qoy hamı yesin. Ya da tez durum çıxıb gedim ki, cəmaat rahat yeməyini yesin. Titoluq olmaq da bir şey deyil əslində. Yəni, niyəsə fikirləşirlər ki, dietoloqlar hava ilə dolanır, onların yemək haqqı yoxdur, dondurma yemək haqqları yoxdur. Mən dondurma yeyəndə, mən çox sevirəm nə? Qəhvənin yanında dondurma çox dadlı olur. Yox, məhz isti qəhvə ilə belə yanında sevirəm, içində yox. Və məsəl üçün, mən dondurma yeyəndə görürəm, təəccüblə belə baxırlar mənə kimsə tanıyanda ki, dondurma yeyir, bizə deyir yemə. Yeyirəm də icazə də verirəm yeməyə əslində. Mənim lozunqım odur ki, miqdar önəmlidir. Yəni, hər şey yemək olar, sadəcə qədərində, günün müəyyən saatlarında. Əslində, mən fikirləşəm, mən dişlərimi tez-tez yuyuram, bu da normal deyil. Məncə, o səhv, yəni həkimlədir ki, olmaz. Yəni, hər yeməkdən sonra ağzıma nə atıramsa. 3 dəfə də olmur. Yəni, mən bir dənə konfet atdım, gedirəm dişimi fırçalamağa. Yəni, bu, biraz psixoloji olaraq məncə artıq xəstəlik sayıla bilər. Amma neyinim, mən də belə... Təcrübləndirirsə məni, dostlar. Əslində, belə təcrübləndirəcək çox şeylər var, amma... Qətiyyən, orta statistik azərbaycanlı kişi. Heç nə təcrübləndirə bilməyəcəm sizi. Bax, bütün bizim tamaşaçılarımız neyinir, hamısını da mən eləyirəm. Belə bir yaşayış tərzim var mənim. Adı ki, rahat təcrübləndirə bilməyəcəm sizi. Sadəcə olaraq qulağım bir bağlıca mani olur mənə. İçindəki. Yəni, heç olmur ki, nəsə, məsələn, nə bilim, sikan arxasında nəsə bir səhv eləyəsən. Sigarət çəkəsən. Bəs mən onu deyirəm ki, orta statistik azərbaycanlı bir səhvləri nə varsa hamısından məndə də var. Yəni, elə sükan arxasında söz düşmüşkən deyərəm ki, bax, birazdan bizim qonağımız gələcək, Araz əskərli. Belə mən utanıram burada oturmaq. Çox pozursan qaydaları. Hamımızın sürücülü vəsiqəsində bir sənə qədər bal. Artıq o... Bu sualı verməyəcəm, ayıbdır, soruşurum ki, neçə balım var. Sənin maşının da mənim maşının günündədir. İçində ayqqabılar, paltarlar. Bax, yolda buraxdığımız səhvlər, bu səhvlərin nəticəsi, Dövlət Yol Polisinin gördüyü işlər haqqında suallarımız varsa 055-450-95-95 bizim WhatsApp nömrəmizdir. Yazın, çünki bizim qonağımız Araz Əskərli, Dövlət Yol Polisi İdarəsinin baş inspektoru olacaq. Həmən o Araz müəllimə biz bu suallarımızı verəcəyik. Hətta mən bir dənə təklifim də var. Görürsən, bu buallar hansısa bir işlə, yəni... Bartır eləmək olar. Yəni ki, bal yığılırsan, gedib haradasa... İctimai işlər var. Qabiliyorsan, məhkəmə qərarı olur. Ağacları rəyinləyirsən, yəni mən buna razıyam. Məhkəmə qərarları olur, ictimai iş kəsilir, neçəsə saat. İki balda mən sağolaşıram. Şəhətsiricili vəsikəmlə. Ehtiyatda olmaq lazımdır. Bilirsiniz, 18 balım var, 2 balım var deyəndə, birinci ilk növbədə biz özümüzdən başqa başqalarını düşünməli. Əslində, mənim elədiyim təhlükəyə atırıq. O qazandığım o ballar var ki, belə çox maraqlı səbəblərə görə alınan ballardır. Ona görə heç kimin həyatını təhlükəyə atmamışam deyə bilərəm. Özümüzü fikirləş birisi, heç olmasa başqasını fikirləşək. Məncə də. Məncə də nizam-intizamlı olmaq lazımdır. Maşınlarla bağlı bizim videomuz var. Gəlin o maşınlar haqqında videoya baxaq, daha sonra davam edəcəyik burada. Çünki çox gərgin müzakirələr başlayıb artıq burada. Buyurun. Hər kəsin özünə məxsus maraq dünyası var, amma hər kəs bu marağı ortaya çıxara bilmir. Bugün biz öz maraq dünyası üzərində yaşayıb yaradan insanlardan, kolleksiyaçılardan danışacaq. Avtomobil həvəskarı olan Azad bəyin kolleksiyasında 45-ə yaxın avtomobil var. Retro avtomobillərini sevən qəhrəmanımız 40 ilə yaxındır ki, bu işlə məşğuldur.
İlk dəfə 1981-ci ildə yığdığı avtomobil Zaporojesi olub və qardaşına hədiyə edib. Kolleksiyasında ilk maşını isə 1967-ci il istehsalı olan Volkswagen Beetle markalı avtomobildir. Maşınların ən əvvəli bu maşını idi. O, mən dediyim kimi, qızımın 18 yaşına mən hədiyə vermişəm bu maşını. Kolleksiyada möhtəşəm görünüşü ilə seçilən bu avtomobil dünyada yeganə Azad bəylədir. Bilirsiniz niyə? 56-cı ildə belə maşını istehsal ediblər və o maşın yarışda ikinci yer alıb. Sonra o maşını yoxa çıxıb, sənətləri qalıb, sənətə uyğun bu maşınları özüm Pobeda almışam, Pobedadan özümüz üzərimizə bu maşını. Yeganə bir yana motorunu qoymuşuq, qaz 24 motor, ona görə ki, Pobeda motoru sizdən, elə bunun özündə də 24 motor idi. Bu maşını o cürünü yığmışıq. Gördüyünüz bu avtomobil 2-ci Dünya Müharibəsindən qalıb və kolleksiyada olan yeganə avtomobildir ki, üzərində təmir işləri aparılmayıb. Deməli, bu Amerikanın Willys maşınıdır. 41-ci ildə bu maşın istehsal edilib, olunub. 2-ci Dünya Müharibəsinin maşınıdır. Bu maşını Gürcistandan götürüb gəlmişəm. İndi bunları da restorasiya edəcəm ki, bunları da təzdən ikinci yeni həyat edin bu maşınları. Bu isə Maskret Ştayr'dir. Ştayr'ın Puş firmasıdır. Bu da 38-ci ilindir. Bunlar ikisi də ikinci dünya müharibinin iştirakçıları olub. Avtomobil həvəskarı olduğu üçün maşınların ehtiyat hissələrini ona bağışlayanlar da çox olur. Bu maşının Ştayr'dir. Mənim dostum var Fuad. Onun bağında idi, Nabranda. İçində torpaq doldurmuşdu, gül əkmişdi. Xahiş elədim, əvvəl vermək istəmirdi, sadə deyək ki, getir, bağışlayıram sana. Getirdim bu maşını, yığdım. Bu maşın işləyirdi, 1939-cu ilin maşınıdır. Bu avtomobillərin əksəriyyəti işlək vəziyyətdədir. Reklam, fotosesiya, film çəkilişlərində də Azad bəyə müraciət edənlər az deyil. Psixologların fikrindən görə kolleksiyası olan insanlar digərləri nisbətən daha xoşbəxtdirlər. Həqiqətən bu görüntülər insanı izah edə bilməyəcək xoşbəxtliyi verir. Gördüyünüz bu avtomobilə gəlincə, kolleksioner vurguladı ki, onun gözəlliyi elə siqnalıdır. Vaxtı ilə taksi kimi fəaliyyət göstərən Qazinin bir markalı avtomobilləri müxtəlif rənglərə boyayıb. Adları da olduqca qeyri-adidir. Ulduz, köpək balığının ağzı, balinanın bığı. Maraqlıdır, deyilmi? Azad bəy vurguladı ki, kolleksiyasında olan Vazinin 1.06 markalı avtomobil istehsaldan necə çıxıbsa elə də qalıb. Nə rəngi, nə də heç bir detalı dəyişilməyib. Hələ siz bu karavana baxın, adam lap uzaq yola çıxmaq istəyir. Motosiklet Honda Goldwing-dir, 80-ci ilin motosikletidir. Şəhər içi sürmək üçündür, şəhər arası gezmək üçündür bu motosikletlər. Bunun kondisioneri var, burada klimat kontrolü kondisioneri var. Burada xaladinika var bunun, magnetofonu var. Kaseti var. Kolonkalar burada yerləşir, burada yerləşir. Bu bagaj atılıyənisidir, qalxır içinə. Bu da sənəd yığmaq üçündür. Azad bəyin antik əşyalara sevgisi təkcə retro avtomobillərlə bitmir. Gördüyümüz mənzərə hər addım başı bizi təəccübləndirirdi. Bu əşyalar, o vaxtki illərin qoxusu sanki insanda dejavu yaradır. Ümid edirəm ki, yaşadığımız nostalji hissləri sizə də ötürə bildik. Deyirlər, qonaq evinə əli boş getməzlər. Biz də tortla getdik. Azad bəy də bizi torta çayla qonaq etdi. Gözəl mənzərə və isti münasibət çay süfrəsində davam etdi. Və
dejavu demişken, mən də biraz bir balaca dejavu yaşadım. Çünki Yanukoviçin bağ evində olmuşam. O artıq Nasionalni Park Mijgorya adlanır. Yəni, mən orada gördüyüm maşın kolleksiyası, mən orada gördüyüm... Söhbət Viktor Yanukoviçdən gedir, Ukraynanın keçmiş prezidenti. Bəli, yəni orada qaçmış. Nələr yoxdur, gəmi, gəmi restoran. Yəni, o bağı piyada gəzmək mümkün deyil də, çox böyük ərazisi var. Velosipedlər, maşın kolleksiyası, daha sonra helikopter meydançası, sonra nələr var idi orada, nə bilim, göl... Ördəklər, qazlar. Və daha nələr, nələr, nələr. Nələr, nələr. Yəni, düşün ki, bunu park ediblər də. İnsanın bağ İndi evini park yanı edib. O haqda. Naməlum şəraitdə. Bax, sözümü ona gətirirəm. Amma yaradım da, şərait yaradım da insanlar gedir ora, bəylə gəlin gedir, şəkil çəkdirir. Əsas məqsəd, əvvəlki məqsəd o da öyledir ki, cəmat gəlsin, burada gəlsin. Sizcə şəhərlə xoş niyyətlə yaradı. Bəlkə xoş niyyətlə yaradı. İnanmıram xoş niyyətlə olsun, onda qaçmazdı. Hə, o da düzdür. Maşın kolleksiyalarından söz düşmüşkən bizim sonuncu qonağımız Rüfət Axundov olacaq. Deyirlər onun da maşın kolleksiyası var. Biz indi onunla söhbət eləyəcəyik. Yəni Kovic qədər də olmasa, yəqin ki, inanmıram. Gəlin sponsorlarımızdan danışaq. Gəlin. Maşın kolleksiyamız olmasa da estetik mərkəz və ya gözəllik salonu açmaq istəyənlərə tövsiyəmiz var. Müraciət edin Mensa Group şirkətinə, çünki Mensa Group şirkətinin bütün tibbi və kosmetoloji cihazlara möhtəşəm endirim davam edir və indi bütün kosmetoloji cihazları siz arayışsız, faizsiz, daxili kreditlə və düz 2 ilə dək rəsmi zəmanətlə əldə edə bilərsiniz. Bunun üçün müraciət edirsiniz Şəfaət Mitiv küçəsi 154 anvanına Mensa Group şirkətində. Mensa Group şirkəti cihazları satmaqla kifayətlənmir, sizə tədris proqramı və mütəxəssislər yetişdirməyə də kömək edir, həmçinin biznes planınızı qurmağa da kömək edir. Telefon 077-421-0990 və ya 012-480-0945. Növbəti sponsorumuz isə təbəssüm çayıdır. Günə təbəssümlə başlamaq üçün, işlərinizin yolunda getməsi üçün mütləq bir fincan çaya ehtiyacımız var. Ümumiyyətlə, çay içmək özü də bir mədəniyyətdir. Dostlarımızın əhatəsində maraqlı söhbətlər məhz çay süfrəsi ətrafında baş verir və bu söhbətin gözəl keçməsi üçün çay seçiminiz təbəssüm çayı olsun ki, üzünüzdə təbəssüm olsun. Dadı bergamot ətri və rəngi ilə təbəssüm çayları tam bir yenilikdir və ləzzəti ilə üzünüzə təbəssüm bəxş edən əsl Ceylon keyfiyyətli iri yarpaqlı təbəssüm çayları artıq süfrələrimizə yol açıb və olmazsa olmazımıza çevrilib, çünki artıq təbəssüm vaxtıdır. Mən isə sağlamlıq haqqında məlumat vermək istəyirəm. Samara Tibb Universitetində təhsil alan Aysmet Klinikasının nəzdindəki qalxana bənzər vəzi xəstəlikləri. Zob mərkəzinin rəhbəri cərrah endokrinoloq Qaqani Həsanov tərəfindən zob və digər qalxana bənzər vəzi xəstəliklərinin müayinəsi və müalicəsi həyata keçirilir. Doktor Qaqani Həsanov mayın 27-sində Ağcabədi rayonunda Karzəmiyyət Klinikasında, iyunun 5-də Gəncə şəhərində Yeni Gəncə Klinikasında və iyunun 10-da Sabirabadda İstanbul Genetik Xəstəxanasında qəbul eləyəcək. Bakıda isə qəbul ödənişsizdir. Zobla bağlı problemləriniz varsa indidən müayinələrə yazılın. Telefon 050-603-8182 və 077-603-8182-dir. Qurd xəstəlikləri orqanizmdə bir çox fəsadlar törədir. Əgər uşaqlarınızda iştahsızlıq, ürək bulanma, gecələr yatan zaman ağız suyunun ifrazı, dişləri qıcama və qəbzlik kimi əlamətlər varsa, uşaqlar üçün xüsusi hazırlanmış verazol tublarından istifadə edə bilərsiniz. Verazol tubları yerli təsir göstərərək kliniki nəticənin tez əldə olunmasını təmin edir. Böyüklər üçün tablet forması aslında da mövcuddur. Verazol sağlamlığın keşiyində olur. Və biz öz sponsorlarımız haqqında danışdıq. Təklif edirəm ki, keçək bizim əsas reklam bloklarımız da var. Reklamlarımıza baxaq, daha sonra bizim qonağımız olacaq studiyada. Araz müəllim artıq gəlib. Buyurun. Səhər mərkəzi davam edir və bizim qonağımız Dövlət Yol Polisinin baş inspektoru Araz Əskərlidir. Əgər sizin də sualınız varsa, 055-450-95-95-dir bizim WhatsApp nömrəmiz. Yazın, göndəririz. Araz müəllim, cənabbaya xoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Xoş gəlmişsiniz. Turalın əllərini belə eləməklə bildim ki, sualların çoxsunu Tural verəcək bugün. Yox, əslində. Gəlin bölüşdə, suallarımızı hamımız verək. Sadəcə olaraq, indiki vəziyyət bizim xəbərimiz yoxdur. Tıxac var yollarda Bakıda. Səhər saatlarında şəhərin bir sıra küçə və prospektlərində bu olur tıxacılar. Tıxac deyəndə ki, sıxlıq olur əsasən. Tıxac o deməkdir ki, yeri gəlmiş, deyəm ki, nəqliyyat vasitəsi artıq hərəkət eləmir, dayanmış vəziyyətdə olur. Bəzən bizim sürücülərimiz tıxacla sıxlıq arasındakı fərqi belə qarışıq salırlar. Yəni, tıxac o deməkdir ki, nəqliyyat
vasitəsi artıq hərəkət eləmir, dayanır. Amma nəqliyyat vasitəsi hətta 5-10 km/saat sürətlə belə hərəkəti varsa, bunu sıxlıq kimi qiymətləndirirlər. Yəni bu tək bizdə belədir, dünyanın hər bir yerində belədir. Siz onu mənə soruşun. Səhər işə gecikəndə o sıxlıq mənə necə görünür? Dar gəlir. Bu fərqliliyi nə üçün qoyulub ki? Ki buna sıxlıq deyə, buna tıxac deyə. Yəni tıxac o deməkdir ki, adından bəlli olduğu kimi sözün leksik mənası dayanıb, yol dayanıb. Yəni, elə olur ki, misal üçün tıxaclı hallarda baş vermiş olur. Yəni bu burada artıq yenə dediyim kimi hərəkət artıq tamamilə dayanmış vəziyyətdədirsə, buna tıxac kimi qiymətləndirilir. Bəzən yəni bu dünyanın bir sıra ölkələrində çox sıx şəhərlərdə bəzən olur ki, siz xəbərlərdə də izləyirsiniz. Dünyanın intellektual xəritəsi var, görürsünüz ki, yollar həmin yerlər hamısı qıpqırmızı rəngdə olur və 3 saat, 4 saat bir küçədə, bir prospektdə nəqliyyat vasitəsi tərpəşmir. Belə hallar olur. Bu Moskvada, İstanbulda belə hallar olur. Paytaxtımızda bu cür hallar çox təsadüf hallarda baş verir. Yəni insanlarımız deyir ki, bəs bizim şəhərimiz bu qədər sıxdır. Amma dövlət yol polisi əməkdaşı bildirir ki, tıxacı yoxdur. Xeyr, sıxlıq var, amma tıxacı qiymətləndirərkən... Yəni saatlarla oturub gözləmirik. Saatlarla, bəli, bizim şəhərimizdə bir küçədə tərpəşmədən saatlarla 3 saat, 4 saat oturub tıxacılarda gözləmək kimi vəziyyət yoxdur. Sadəcə olaraq insanlarımız sıxlıq vaxtı 10 dəqiqəlik yolu, 30 dəqiqə, 40 dəqiqə hərəkət edəndə özləri üçün nəzərdə tutduğu yolları hesab edirlər ki, həmin yolda artıq tıxac var. Amma bu tıxac deyil. Yəni tıxac bundan da daha gərgin bir vəziyyətdir. Bu sevindirici məlumata görə təşəkkür edirəm sizə. Yəni bu qədər bu məsələləri dramatikləşdirmək, hər gün yollarda çox sıxlıq var, tıxac var. Bunu bu cür qiymətləndirmək də əslində düzgün deyil. Paytaxtımız kifayət qədər əhalisinin sayına görə sıx şəhərlərdən biridir. Elə nəinki ölkəmizin, elə regionun sıx şəhərlərindən biridir paytaxtımız. Və bu küçə və bu prospektlərdə nəqliyyatın hərəkətinin sıxlığını, intensivliyini görərkən bunu belə bir faciəvi kimi qiymətləndirmək olmaz. Bu şəhərin müsbət, yaxşı cəhətlərindən istifadə ediriksə, deməli, bunun bu sıxlıqlarına da gözləmək lazım. Yəni, misal üçün, biz paytaxtımızı, deyək ki, Mingəçevirlə, Gəncə ilə, hətta Sumqayıtla müqayisə etdikdə görəcəyik ki, təbii ki, bu şəhərin sıxlığı o digər sadladığım şəhərlərdən daha çoxdur. Amma indi bu şəhərin də iş mərkəzləri çoxdur, bu şəhərin fəaliyyət istiqamətləri genişdir. Ona görə bunları təbii qəbul etmək lazımdır əslində. Bəs sizdə yəqin ki, özünüzdə hansısa bir daxili statistika mı deyim, məlumat mı deyim var? Daha çox qadın sürücülər intizamlıdır yoxsa kişi? Burada çeşidləməni belə ümumi aparmaq məncə düzgün olmaz. Amma, mən ümumisəyə baxaraq bu sualı verirəm bəli, sizə. Amma müəyyən istiqamətlər var ki, orada qadın sürücülər, kişi sürücüləri üstələyirlər, müəyyən istiqamətlər isə əksinə. Konkret misallarla, misal üçün, sürət həddinə əməl olunması kimi qayda pozuntularında qadın sürücülərimiz daha çox deyillər, azdılar. Əgər kimsə deyək ki, belə bir qayda pozuntuları olsa, yəni o az sayda kateqoriya aid olan insanlardan hesab oluna bilər. Amma ümumən qadın sürücülərimiz sürət həddinə əməl edirlər. Qadın sürücülərimiz biz statistika nəzərə yetirəndə gördük ki, ötən il ərzində, ötən illə elə bu ilin cari dövrünü müqayisə elədikdə ən çox qadın sürücülərimizin törətdiyi qayda pozuntuları dayanma durma qaydalarının pozulmasıdır. O da niyə? Çünki bildiyiniz kimi qadın sürücülər yaxşı parklama edə bilmirlər. Ona görə də dayanma durma və parklama kimi qaydalar daha çox pozulurlar. Bu da əsas problemlərdən biridir. Yəni siz razı ola da bilərsiniz, amma statistika bunu göstərir. Onun yolunu tapmışam Araz mənim. Artıq görürəm ki, park yerində, Parkovşikin üzündəki ifadəni ki, məni öldürməyə hazırdır, saxlayıram. Deyirəm ki, bu qadınlar öyrənə bilmədi də park etməyi. Dərhal dayının üzündə təbəssüm yaranır. Bəli, bu istiqamətdə də... Özüm boynu bağlıram. Bu istiqamətdə də qayda pozuntuları xanımlarda kişilərdən daha çoxdur. Amma ümumən son illərdə müsbətə doğru tendensiya var. Yəni ki, xanımlar sürücülük hüququnu daha çox əldə etməyə başlayıblar. Bu hər ildə artır. Mən hesab edirəm ki, bizim xanımlarımız bütün sahələrdə uğurlu olduqları kimi, sürücü kimi də bu günləri yol polisi deyə bilməz ki, xanımlarımız çox pis sürücüdürlər. Xeyr, sadəcə olaraq Sadəcə olaraq müəyyən
qadın belə deyək də təfəkkürünə uyğun olaraq müəyyən elementlər var ki, sürücü kimi o qavramaq istiqaməti zəifdir. Misal üçün bayaq dedim, nəqliyyat vasitəsinin arxa-arxaya idarə olunması. Bax, bu da parklanma, dayanma, durma kimi qaydalarda müəyyən nöqsanlara yol verə bilirlər. Amma ümumən xanım sürücülərimiz heç də kişi sürücülərimizdən geri qalmıyor. Yəni arxa-arxaya sürə bilmir qadınların çoxusu. Arxa-arxaya sürmək kimi vərdişlərində çətinlik yaranır. Yəni xanım ona görə parklama qaydalarına, dayanma, durma qaydalarına əməl etməkdə çətinlik çəkirlər. Amma müasir avtomobillərdə arxa görüntü kamerası, parktroniklar filanlar, yəni burada özü biraz... park etmə kimi hər indi ora çatmamışıq. Bəzi avtomobillərdə var. Onu biraz... sürən artıq qadın özü olmur, onu sürücü sürür. Biz bilirik hansı avtomobillərdən danışırıq. Yəni bunların hamısı var, amma yenə də deyirsiniz ki bu bəli, bu vərdişdir. Ümumiyyətlə insan tutu xanım daha yaxşı bunu bilər. İnsan yaradılışında xanımların və kişilərin tez öyrənmə qabiliyyətləri, vərdişlər olan qavrama qabiliyyətləri fərqlidir və elə ya ki bu hərəkət yaddaşı, göz yaddaşı ki təsnifatlara bölünür insanın yaddaşı və emosional yaddaş. Elə məsələlər var ki, qadınlarımızda deyək ki, o sürücülük də müxtəlif növ yaddaşların bir tandemi nəticəsində əmələ gələn bir keyfiyyətdir insanda. Yəni insan ola bilər ki, qaydaları çox yaxşı bilə bilər. Sürücü hüququnu əldə edib, yaxşı sürücüdür, amma müəyyən məsələlərdə, misal üçün də kiçik bir sahəyə nəqliyyat vasitəsini, xüsusilə də Bakı kimi şəhərdə park etmək lazım gələrkən, nəqliyyat vasitəsini arxa-arxaya idarə edib, onu daha düzgün şəkildə park etmək yönləri müxtəlif növ keyfiyyətlər insanda olmalı, sürücü keyfiyyətləri. Bu statistikalar onu göstərir ki, xanımlarımızda bu cür keyfiyyətlər kişilərdən fərqli olaraq daha zəifdir. Yəni, bu da bütün dünyada belədir. Yəni, hesabını düzgün aparmır, belə demək olarsa. Bəli, bəli. Və bir çox da məqam oldu ki, əşi tez qayıdıram bir dəqiqə, heç nə olmaz, qalsın belə. Mən bahalı maşın sürürəm, yolun ortasında saxlaya bilərəm. Əslində, mən fikirləşirəm ki, onu tək qadınlar yox. Bunu tək qadınlar yox, kişilər də. Mən dəfələrlə rast gəlmişəm ki, kişilər də maşını yolun düz ortasında qoyur və yaxud park edəndə çox bu məsafə qalır. Yəni, orada əməli başda ikinci maşını da park etmək olar. Elə buraxıb gedir, mən də deyirəm ki, mən ona yaxşı park edəm. Ya da salırsan bütün onun yaxınlarını. Ümumiyyətlə, paytaxtda dayanma durma ilə bağlı həmişə vətəndaşlarımız da bunu bilməlidirlər ki, bayaq da gördü, siz qeyd elədiniz ki, hərəkətin sıxlığı filan, hərəkətin sıxlığının yaranan səbəblərdən biri də sizin elə özünüzü də qeyd elədiyiniz yolun hərəkət istiqamətində nəqliyyat vasitəsini dayanma duruma qaydalarının tələblərinə uyğun olmayaraq qoyub çıxıb getmək, yəni tərk etmək. Və bu da insanlara narahatlıq yaradan bir məsələdir. Bəli, insanlarımız hesab edə bilirlər ki, bəs yaxşı, nəqliyyat vasitəsini harada saxlayaq, amma nəqliyyat vasitəsini harada saxlamaq onu küçənin, yolun ortasında ikinci, üçüncü zolaqda saxlayıb bütün yolu bağlamaq kimi özünə haqq qazandıracaq səbəb də deyil. Yeri gəlmişkən bu növ qayda pozuntuları da elə polis sürücü münasibəti olmadan xüsusi texniki vasitələrindən aşkarlanır və həmin qayda pozuntusu edən şəxslərin də bilirsiniz ki, İnzibati Xətalar Məcəlləsində 20 manat dayama durma qadağan olunan yerlərdə tətbiq olunandır. Amma yeri gəlmişkən deyim ki, bəzi sürücülər bunu bilmirlər, amma bilməkdə fayda var ki, əgər ictimai nəqliyyatın dayanacağında nəqliyyat vasitəsini park edib gedirlərsə, bu zaman onun cəriməsi artıq 40 manat məbləğində edəcək. Yəni, yerdə o sarı xəttlər olur belə zigzag. O xəttlərin üstündə saxlayıb və orada bas yazılıb. Onun üstündə saxlayıb artıq 40 manat. Belə daha dəqiq desək, bu cürdür. Deməli, ictimai nəqliyyatın dayanacağına 15 metr məsafədə. 15 metr buradan, 15 metr arxadan. 15 metr məsafədə saxlanılarkən bu artıq daha ağır inzibati tənbih tədbirini seçilməsinin səbəbi olur. Çünki artıq siz nəyin ki, digər nəqliyyat vasitəsi, ictimai nəqliyyatın oraya yaxınlaşması üçün problem yaradırsınız və ona görə də həmin inzibati xətanın ikinci hissəsi kimi qeyd olunan yerdən dayanma durma qaydalarını pozmaq 40 manat məbləğində cərimə. Bəs yaxşı, bax, dayanma durma dediniz. Mən maşını saxlamışam, harada ki olmaz. Cərimə yazıblar mənə 20 manat. O maşını mən orada qoyuram, gün ərzində axşama kimi qalır. O, yəni gün ərzində elə bir dəfə yazıldı, onunla bitdi, yoxsa gün ərzində hansısa bir saatdan sonra, bəlli saatdan sonra cərimələr yenə də tətbiq oluna bilər? Qanunvericiliyə edilmiş son əlavə dəyişiklikdə, əgər nəqliyyat vasitəsi gün ərzində eyni yerdə dayanma durma qaydasını pozursa,
bu zaman bir dəfə ona cərimə olunur. Amma bəzi sürücülər bunu səhv başa düşmüşdülər. Elə hesab eləmişdilər ki, paytaxtın istənilən yerinə nəqliyyat vasitəsini qoyub gedəcəklər. Bu elə bir dəfə cəv... Xeyr, elə deyil. Bu yalnız bir nöqtədə nəqliyyat vasitəsini saxlayıb qaydanı pozan şəxs üçün nəzərdə tutulur. Yəni misal üçün deyək ki, Azadlıq prospektində bir dəfə saxladın qayda pozdun. Nöqtədə yoxsa ərazidə? Bir nöqtədə. Mən o maşını 10 metr qabağa çəkdimsə, artıq yeni cərimə yazıla bilər. 10 metr, indi 5 metr məsələsində. 8 metrlə yoxladın. Amma misal üçün, yəni bu küçədə saxlanmışsınız, deyək ki, Neftçilər prospektində, sonra keçmişsiniz Qara-Qaraya prospektində, sonra keçmişsiniz Məhəmməd Hadidə, sonra keçmişsiniz Atatürkdə. Yəni, hər yerdə ayrı-ayrı qayda pozuntuları törətmişsinizsə, bu artıq hərəsi bir qayda pozuntusu kimi nəzərə alınır. Yəni 20 manat cərimə ödəyib paytaxtın istənilən yerində bütün gün ərzində dayanma durma qaydalarını pozmaq üçün bir dayandı. Belə bir qayda pozuntusu. Pulunu ödəmişəm. Araz müəllim, bu qəzalarla bağlı sual vermək istəyirəm ki, daha çox qadınlar qəzalar törədir yoxsa kişilər və günün hansı saatlarında əsas sualım ondan ibarət ki, səhər saatlarında daha çox olur yoxsa axşam saatlarında mı? Ümumiyyətlə xanım sürücülərimizin sayı kişi sürücülərimizin sayı ilə mütənasiblikdə təbii ki kişi sürücülərin sayı daha çoxdur. Ona görə biz riyazi olaraq hadisələri kişi və qadın sürücülər üzərində intensivliyə görə bölmüş olsaq, belə bir statistikada təbii ki kişi sürücülərin qəzalarını daha çox görəcəyik. Amma qaldı ki günün hansı saatlarında baş verir? Əsasən günün axşam saat, qaranlıq saatlarında hadisələr daha çox baş verirlər. Çünki görmə məhdudiyyəti yaranır insanlarda və hadisələrin də statistikasını izləyərkən biz bir neçə parametrlər üzrə hadisələri təsnifləşdiririk. Həftənin günüləri, günün saatları, baxın, paytaxtın küçə və prospektləri üzrə, yəni harda hadisələrin baş vermə səbəblərini çünki bilməliyik ki, onun aradan qaldırılması üçün də əvvəlcədən profilaktik tədbirlər görülsün, preventiv addımlar atılsın. Ona görə də bizdə bu statistikaların hamısı mövcuddur. Amma saat baxımından günün qaranlıq saatlarında hadisələr daha çox. Həm yəqin ki, insanlar daha yorğun olur, daha diqqətsiz olurlar. Həmçinin də görmə məhdudiyyəti. Diqqətsizliklə yanaşı, burada ən önəmli məsələlərdən biri görmənin məhdudlaşdırılması. Misal üçün, hadisə baş verən ərazidə dərhal həmin ərazinin biz işıqlanmasına baxırıq ki, görək ki, həmin ərazidə yolda işıqlanma necə olmuşdu. Yəni, bu ilk öncə sürücü gələk ki, hadisə yerində başına hər hansısa bir hadisə gəlməmişdən öncə onun üçün ən önəmli parametrlərdən biri ərazinin işıqlı olmasıdır. Ona görə də biz aidiyyatı qurumları həmişə mütəmadi olaraq harada işıqlandırmada problem baş verərsə, dərhal məlumat verir ki, həmin ərazidə işıqlandırmada mövcud problem var. Onlardan qaldırılması üçün bu addımlar atılmalıdır ki, sürücülər təhlükəli vəziyyətlə üzləşməsinlər. Bu, önəmli parametrlərdən biridir. Axşam saatlarının olmasının əsas səbəbi bundan ibarətdir. Qaldı ki, yorğunluqla bağlı, mən bir məsələni burada sürücülərin diqqətini çatdırmaq istəyirəm. Bu, çox önəmli bir məsələdir. Biz bunu müşahidələrimiz zamanı görmüşük, siz də yəqin ki, bunu müşahidə eləmişsiniz. İlin yay fəslində yaxınlaşırıq artıq, havalar isti keçir, əsasən küçələrdə, məhəlli yollarda biz uşaqları çox görürük. Valideynlərdən ən birinci xahişimiz bundan ibarətdir ki, uşaqları diqqətdə, nəzarətdə saxlamaq lazımdır. Bu istər velosipedlə hərəkət edən uşaqlara aid olsun, istər elə həyətdə digər oyunlarla oynayan uşağın çünki özünün öz dünyası var, özünün öz yanaşması var. O hərəkətini özü üçün planlaşdırır. Amma indi sizin o yorğunluq filan məsələnizə mən bu hadisəni necə əlaqələndirəcəm? Axşam vaxtı sürücü yollarda tam belə diqqətli şəkildə nəqliyyat vasitəsini idarə edir. Həyətinə çatanda onda bir rahatlaşma gedir. Yəni fikirləşik, daha mənzil başına çatmışam. Məhəlli yollarda sürücülər nəzərdə tutulmamış hərəkət sürətində nəqliyyat vasitəsini idarə edirlər. Ehtiyatsızlıqdan artıq hesab edirlər ki, biz artıq əsas yolumuzu gəlmişik, amma bura artıq məhəlli yolda öz ərazimizdə biraz rahatlıq var. Yəni, bu da elmi baxımdan sübut olmuş bir vəziyyətdir. Sürücülərin də diqqətini çatdırmaq istəyir ki, nəzərə alın ki, hal-hazırda həyətlərdə, həyət yanı sahələrdə, məhəlli yollarda uşaqlar çoxdur. Yəni, belə ərazilərdə
yollardakı diqqəti son nəqliyyat vasitəsi dayanana qədər davam etdirmək lazımdır. Belə bir sual gəlib bizə WhatsApp-a. Bizim yeri gəlmişkən WhatsApp nömrəmiz 055-450-95-95-dir. 6 bazar avtobus zolaqlarına çıxmaq olar, şənbə bazar günləri çıxmaq olar. Buna cərimə var yoxsa yoxdur? Biz bu məsələ ilə bağlı danışmışıq. Bəli, danışmışıq. Bir daha soruşurlar, ona görə borc bildik. Şənbə və bazar günləri vətəndaşlarımız bilsinlər ki, əgər nə qədər ki pandemiya ilə əlaqədar olaraq nəqliyyat, Bakı Nəqliyyat Agentliyi də bildiyiniz kimi bu avtobusların hərəkəti ilə əlaqədar məhdudiyyətlərin olduğunu hər şənbə və bazar günlərində bunu elan edirlər. Nə qədər ki bu proses gedir, biz avtobus olana daxil olan şəxslərin həmin dövrlərdə cərimələnməsinin tərəfdarı da olmamışıq indiyə qədər və tərəfdarı da deyilik. Və təbii ki, bu hüquq eliminin bir qaydasıdır. Səbəb aradan qalxırsa, nəticə də aradan qalxmalıdır. Yəni, avtobus, avtobus zolağı avtobus üçündür. Avtobusla şənbə və bazar günü yoxdursa, həmin yolda digər sürücülərin istifadə etməsinə bir məhdudiyyət yoxdur. Çünki, yenə deyirəm, bu zolaq sırf avtobusların fasiləsiz rəvan hərəkəti üçün təşkil olmuşdur. Əgər həmin gündə avtobus yoxdursa, bu burada sürücülərə hər hansı bir cərimə tətbiq olunmur. Sadəcə olaraq bu biz dəfələrlə bu cür, baxın, bu dəfə sizin verişinizdə bu deyildi, sonra başqa bir yerdə deyildi, fikir münasibət bildirildi. Amma buna baxmayaraq, yaxşı olardı ki, düzdür, bu proses gedir, nə qədər vaxta çəkəcək, biz hələ onu tam bilmirik bu cür. Gələcəkdə bu istiqamətdə, əgər bu prosesin də uzanırsa, burada sürücü üçün ən önəmli məsələ yol nişanının tələbini görməkdir. Sürücüyə, sürücü yol nişanının tələbini gördükdə, o artıq öz gördüyünə uyğun qərar qəbul və biz də ona tələb edirik ki, yol nişanının tələbinə əməl etsin. Qaydalara riayət etsin. Yaxşısı da budur ki, əgər belə bir hadisələrin davamlı olacağı üçün, belə əlavə sualların yaranmaması üçün yol nişanlarında bir məlumat verici hissə yaradılıb. Yəni, bu da bunu etməklə sürücülərin bu sualların qarşısını almaq olar. Mən bir də mühüm sualım var. Bax, istənilən halda bizdə sürücü həmişə günahkardır. Yəni, piyada zolağından keçmirsə, yəni, istənilən, yəni, xoşa gəlməz hadisə baş verə bilər, ölümlə də nəticələnə bilər. İstənilən halda, yəni, sürücü həmişə günahkardır. Və yaxud magistral yollarda sürət 110-120-dir. Bir də görürsən ki, haradansa piyada çıxdı və İraq olsun, İraq olsun, ölüm hadisəsi baş verirdi. Niyə görə bizim qanunumuzda, ümumiyyətlə, elə bir qanunda bir bənd var ki, var bənd ki, sürücü günahkardır. Piyada günahkardır. Hə. Bilirsiniz, əvvəla onu bildirmək istəyirəm ki, sürücünün hadisə zamanı günahkar olub-olmaması və yaxud da piyadanın günahkar olub-olmaması məsələsini hadisədən sonraki aparılan istintaq araşdırması müəyyən edir. Həqiqətən də sürücünün həmin hadisədən yayınmaq imkanlarının olmadığını və yaxud da ki, siz hesab eləməyin ki, ancaq elə piyada ancaq sürücü günahkar hesab olunur. Elə araşdırmalar var ki, orada piyada da günahkar hesab olunur. Sadəcə olaraq, bu artıq belə deyəndə, bu bir anın verəcəyi bir qərar deyir. Bu sırf istintaq prosesinə aid olan bir məsələdir. Biləsiniz ki, yol nəqliyyat hadisəsi baş verəndə hadisə əgər xəsarət və ölümlə nəticələnirsə, burada artıq cinayət məcəlləsinin 263-cü maddəsi ilə cinayət işi başlanılır. Xəsarətdirsə, ilk öncə tibbi ekspertiza təyin olunur. Xəsarətin dərəcəsi ən az ağır olmalıdır ki, cinayət işi başlansın. Cərimə olan piyada olub indiyə kimi? Əlbəttə ki, cərimə. Qəzada. Əlbəttə ki. Qəza baş verib, piyada cərimə olub, amma sürücü yox. Yəni, söhbət hansından gedir? Bax, magistralda gedirsə. Xəsarət almış piyada. Yəni, indi əgər ölübsə, biz onu cəzalandıra bilməliyik. Təbii ki, amma bax, xəsarət alıb, günah müəyyən olub ki, günah piyadada olub. Belə hallar olub ki, piyadanı cəzalandırsın. Belə hallar dəfələrlə baş veribdir. Yəni, elə hesab eləməyin ki, sırf piyada bu məsələlərdə tam qorunan, hüquq baxımından qorunan tərəfdir. Xeyr, piyada ümumiyyətlə yol nəqliyyat sisteminin qorunmaz iştirakçıdır. Biz daim sürücülərdən xahiş edirik ki, və siz diqqətli olun piyadalarla münasibətdə, nəzərə alın ki, piyada yol hərəkəti sistemində hərəkətin iştirakçısı kimi qorunmayan bir iştirakçıdır. Yəni, belə deyəndə, piyadanın üzərində bir airbag yoxdur da, yəni o hadisədən qorunmur. Piyadalara qarşı, piyadaların özlərindən də xahişimiz, tələbimiz və daimi mütəmadi, bax, sizin də vasitələrdən, kütləvi informasiya vasitələrindən istifadə olunarkən bildirdiyimiz ki, bunların ibarət olur ki, piyadalar sizin hamınıza birbaşa
gündəlik nəzarət aparmaq mümkündür. Piyada elə bir istədiyin yerdən keçə bilir, gələ bilir. Piyada bir də səsə çevirir. Atır özünü maşının altına, sonra deyir ki 100 manat. Bu haqda biz ətraflı gələn dəfə danışacağıq. Çox üzr istəyirəm. Piyada ümumiyyətlə geniş bir mövzudur. Çox geniş. Bəli, biz buna toxunmaq istəyirik və bir də ki Bakı şəhərində sürətlərin aşağı salınması haqqında biz növbəti dəfə sizinlə bu haqda danışacağıq. Qonağımız Dövlət Yol Polis İdarəsinin baş inspektoru Araz Əskərliyidir. Təşəkkürlər. Çox sağ olun. Çox sağ olun. Xəbərlərə baxaq, daha sonra biz davam edəcəyik burada. Qəzərə baxırsınız dostlar, səhər mərkəzi davam edir. Elə bu dəqiqələrdə istəyirəm bizim dəyərli sponsorlarımız haqqında sizə məlumat verim. Verilişimizin sponsoru Mesa Group şirkətidir. Estetik mərkəz və ya gözəllik salonunu açmaq istəyirsinizsə və yaxud belə bir mərkəziniz var, avadanlıqları dəyişdirib daha keyfiyyətli xidmət göstərmək istəyirsinizsə, mütləq Mesa Group şirkətinə müraciət edin. Çünki Mesa Group şirkəti bütün bu avadanlıqları möhtəşəm indirimlə sizə təqdim edir və bundan başqa arayışsız, faizsiz daxili kreditlə və düz 2 ilədək rəsmi zəmanətlə sizə təklif edir. Servis xidməti 24/7 sizin xidmətinizdədir. Ünvan Şəfaət Mehdiyev 154A, əlaqə nömrəsi 077-421-0990 və ya 012-480-0945. Növbəti sponsorumuz Təbəssüm çaylarıdır. Günə bir fincan təbəssümlə başlayın ki, işləriniz yolunda getsin. Və deyirlər ki, iyun ayının artıq toylara icazə veriləcək. Siz də elçi gedirsinizsə, hə cavabı almaq istəyirsinizsə, mütləq Təbəssüm çayla gedin. O zaman işləriniz mütləq alınacaq və hər şey yaxşı olacaq. Çünki dadı bergamot ətri və rəngi ilə Təbəssüm çayları tam bir yenilikdir. Ləzzəti ilə üzünüzə təbəssüm bəxş edən əsl Seylon keyfiyyətli iri yarpaqlı Təbəssüm çayları süfrələrinizə yol açır. Günə bir fincan təbəssümlə başlayın. Artıq təbəssüm vaxtıdır və buna bariz nümunə Turalın üzündəki təbəssümdür ki, artıq bu çaydan içib və üzündə təbəssüm var. Çay öz yerində, toylardan qabaq sağlamlığınıza da fikir verin və bunun üçün Samara Tibb Universitetində təhsil alan Aysmed Klinikasının nəzdindəki qalxana bənzər vəzi xəstəlikləri, ZOB mərkəzinin rəhbəri Cərrah Endokrinoloq Xəqani Həsənov tərəfindən ZOB və digər qalxana bənzər vəzi xəstəliklərinin müayinəsi və müalicəsi həyata keçirilir. Doktor Xəqani Həsənov pasientləri mayın 27-si Ağcabədidə Kardiomed Klinikasında, iyunun 5-i Gəncədə Yeni Gəncə Klinikasında, iyunun 10-u Sabirabadda İstanbul Genetik Xəstəxanasında qəbul edəcək. Bakıda isə qəbul ödənişsizdir. Telefon 050-603-8182 və ya 077-603-8182-dir. Qurd xəstəlikləri orqanizmdə bir çox fəsadlar törədir. Əgər uşaqlarınızda iştahsızlıq, ürək bulanma, gecələr yatan zaman ağız suyunun ifrazı, dişləri qıcama və qəbzlik kimi əlamətlər varsa, uşaqlar üçün xüsusi hazırlanmış verazol tublarından istifadə edə bilərsiniz. Verazol tubları yerli təsir göstərərək kliniki nəticənin tez əldə olunmasını təmin edir. Böyüklər üçün tablet forması da mövcuddur. Verazol sağlamlığın keşiyində ol. Bu bizim sponsorlarımızdır. Qoyduq bunları bir kənara. Və növbəti qonağımız nəqliyyat eksperti Elməddin Muradlı hal-hazırda studiyamızdadır. Sizin də suallarınız varsa bizə ünvanlaya bilərsiniz. WhatsApp nömrəmiz 055-450-95-95-dir. Yazın, nəqliyyatla bağlı hər hansı bir sualınız varsa, Elməddin müəllim də məmnuniyyətlə cavablandıracaq. Onda mən də salamlaşım. Xoş gəlmişsiniz. Sabahınız xeyir, sabahınız xeyir olsun. Mən də sizi salamlayıram, tamaşaçılarımıza salamlayıram. Təbəssüm çayına görə də təşəkkür edirəm. Mən də artıq təbəssüm yarandı deyəsən. Duş olsun. Bilirsiniz, biz istəyirik ki, bundan sonraki üzümüzə gələn yarım saat ərzindəki söhbətimiz də hamının üzündə təbəssüm yaratsın, amma çox həssas məqamlara toxunacağıq. Avtomobillə bağlı, yollardakı vəziyyətlə bağlı və s. və ilaxır və ilk növbədə elə sizdən soruşmaq istərdim ki, Elməddin müəllim, hal-hazırda avtomobillərin texniki vəziyyətini sizin fikrinizcə necə qiymətləndirirsiniz? Bilirsiniz, bizim avtomobil parkımız çox təəssüf hələ də normal vəziyyətdə deyil. Bugün mövcud olan təxminən 1 milyon yarım Azərbaycanda mövcud olan avtomobil, yəni nəqliyyat vasitəsi var. Onların 10%-i təxminən, belə götürsək, yeni avtomobil sayılır. Yəni, ili müəyyən dövr üçün yaxşı, biraz təzə maşın sayılır. Təxminən 30%-ə qədəri 10 ildən yuxarı olanlardır və qalan hissəsi çox təəssüf 30-40-50 il istismar olunan avtomobillər var və bugün də artıq retro avtomobillər demək yəni, olanlara. Belə deyək də, tarixə qovuşmuş avtomobil biz onu saya bilirik. Çünki, məsəl üçün, Vazın bəzi modellərini Rusiya ümumiyyətlə istehsal eləmir, dayandırıb. Amma, məsəl üçün, biz hələ də onu gah retro avtomobil, gah, nə bilim, nostalji avtomobil adı ilə yollarda sürürük. İndi, cənab prezidentimiz 2018-ci il dekabr ayının 27-sində yol hərəkət təhlükəsinə dair
dövlət proqramı təsdiqləyib. 2019-2023-cü illəri əhatə edən həmin proqramda bu cür nəqliyyat vasitələrinin utilizasiya prosesi nəzərdə tutulur. Biz də çox istərdik ki, avtomobil parkımız yenilənsin. Buna çox böyük ehtiyac var. Nə qədər köhnə avtomobildən söhbət gedirsə, bir o qədər ağır qəzalar və qəzaların çox ağır nəticələri bizim göz önümüzə gəlir. Bilirsiniz, təhlükəsi elementi sıfır vəziyyətdə olan o avtomobillər, konkret belə deyək də, biz onu yeriyən tabut adlandırırıq. Çünki gec-tez kimisə aparacaq. Ümumiyyətlə, bunun başqa bir tərəfi var da. Bax, bizim çox hörmətli dostumuz bu yaxınlarda qəzaya uğramış Aslan Hüseynov. Bəli. Onun avtomobili xarici avtomobil idi və demək olar yeni avtomobil idi, amma bu qəzaya uğrayandan sonra onun heç bir yastıqları açılmadı. Bilirsiniz, bu müasir avtomobillərin görünüşü bəzən bizi aldadır, çox təəssüf. O avtomobillərin bir çoxu Gürcüstan üzərindən Azərbaycana gətirilir və onların da əksəriyyəti bəzi ölkələrdə istismarı qadağan edilmiş avtomobillərdir. Və yoxda artıq airbəqlər açılmış. Bəli, yəni bu yaxınlarda Bayraq Meydanı yaxınlığında bir avtomobil qəzaya düşmüşdü. O da deyək ki, bir 20 ilə yaxın istismarı olan bir avtomobil idi. Mən getdim o hadisədə, baxdım, 5 nəfər xəsarət almışdı, şükür. Az yaxşı uşaqlar da var idi, salamatçılıq oldu, amma maşında yəni təhlükəsizlik elementi deyilən bir şey gözə dəymədi. Məsələn, o avtomobildə mən bildiyimə görə, o ilinə görə ən azı 4 təhlükəsizlik yastığı olmalı idi. Və üstündə də yazılıb, məsələn, sükanın üzərində var, o əl bagajının üzərində var. Amma məsələn, açılmayıb. Çünki bu artıq bəlkə də 7-ci qəzadır ki, düşür. Sonradan da sürücülərimiz məsuliyyətsizlik eləyib, onu bərpa eləmirlər. Vizual, kosmetik təmir və satmaq. Mütləq kiməsə sataq. Amma bunu satanda fikirləşmirlər ki, doğrudan da başqa insan həyatına... Bəli, bu avtomobilləri də ölkəyə gətirilməsi hələ də davam edir. Nə olsun ki, il məhdudiyyəti qoymuşuq, Avro 4 standartını tətbiq edirik, gömrükdən keçməsin. Avro 3-ün maşını, məsələn, bunu gətirə bilməzsiniz. Avro 4 standartına uyğundursa, gətirə bilərsiniz. Amma, məsələn, onun texniki parametrlərinə baxılmır. Çünki hamı deyir ki, gömrük hara baxır, yol polisi hara baxır. Axı, yol polisinin və gömrüyün belə bir səlahiyyəti yoxdur, axı, girib maşının içi yoxlamalı. İllik texniki baxışdan keçməli deyir bu maşınlar. Məsələn, katalizator problemi çıxdı bu yaxınlarda. Katalizator əsasən bu hibridlərdə çıxıb. Hibrid avtomobillərdə bilirsiniz, 50 km saatə qədər benzindən istifadə eləmir və 60 km qədər daha götürür. Biz 50 deyirik bunu adətən. Texniki baxışa gedəndə də o yoxlama cihazını səs boğucuya daxil edir, yerində maşın işləyir. Bu yerində işləyəndə qaz ixrac eləmir ki, onu yoxlaya bilsin. Başa düşürsünmü? Yəni, onun görə, ümumiyyətlə, hibrid və elektromobillərə yanaşma dəyişilməlidir. Çünki qanunvericilik bazası formalaşmalıdır. Məsələn, tam elektrik mühərrikli avtomobil texniki baxışdan keçməlidir, mən başa düşürəm. Amma burada, məsələn, mənim avtomobilimin, sizin avtomobilinizin kub santimetrini yoxlayır ki, nə qədər zəhərli qaz və s. Elektromobildə o yoxdur axı. Ona görə, məsələn, gələcəkdə texniki baxış məntəqələrində hibrid və elektromobillər üçün ayrıca bokslar, bölmələr yaradılsa, daha yaxşı olar və onun üçün də yüksək peşəkar mütəxəssislər yetişdirilməlidir. Bilirsiniz, bu həm texniki baxış üçün nəzərdə tutulmalıdır, həm də ümumiyyətlə, servis xidməti peşəkar olmalıdır. İnsanlarımızın inamı artmalıdır bu maşınlara. Cənab Prezident dövlət proqramı niyə təsdiqləyir? Gətirilir, bugün hibrid avtomobillər ölkəyə çox gətirilir, amma ikinci əl hibridlər daha çox gətirilir. Bu nədir? Haradasa, məsəl üçün, Yaponiyada, Amerikada tsunamiyə düşmüş, nə biləm, şualanmaya məruz qalmış, qəza keçirmiş hibridlər gəlir. Məsələn, onun bateriyaların içində kvadrat lövhələr var, onların əksəriyyəti zay vəziyyətdə olur. Bizim indi insanlarımız məcburiyyətdən, xüsusən də taksi sürücüləri bunu alırlar ki, qənaət etmiş olsunlar. Amma, məsəl üçün, yaxın gələcəkdə o maşınların çox ciddi problemləri ortaya çıxacaq və beləliklə, belə deyək də, bir antimaraq formalaşacaq ki, hibrid pisdir. Amma əslində, hibrid yaxşıdır. Sadəcə, bugün bizdə rüsumlar biraz bahadır və çox yaxşı oldu ki, hökumət də, gömrük komitəsi də elan elədi ki, biz hibridlərə də güzəşdə edəcəyik. Bu olsa, mən çox məmnuniyyətlə bunu deyirəm bizim Azərbaycan cəmiyyəti, Azərbaycan milləti. Ən yaxşı avtomobil sürməyə layiq insanlardır. Nizam-intizam yavaş-yavaş yerinə düşəcək. Və biz niyə Gürcünün və yaxud da Yaponun, Amerikanın o tör-töküntü hibridlərinə sürməliyik? Əgər bu yeni texnologiyadırsa, elə qoy biz yenisini sürək. Və biz onun, bugün biləsiniz, hibrid avtomobillərə 5 il zəmanət verilir. 5 il 160 min kilometr. Görün, nə böyük göstəricidir. Və o texnologiya, o mütəxəssislər də formalaşdıqca, deməli, əlavə iş yerləri açılır, əlavə bir texnologiyaya yanaşma tələb olunur.
Və o güzəştlər tətbiq olsa, inanın ki, biz hibrid avtomobillərə keçidi daha tez yaşayacağıq. Hibriddən də sonra təbii ki, tam elektrik mühərrikli avtomobillər gəlir. Bugün hələ tam elektrik mühərrikli avtomobillərə bizim cəmiyyət biraz inanmır. Çünki onun texniki bazası, istismarı çox bahadır. Bir yəni, sual, birincisi bahadır, ikincisi də ki, mən bunu harada şarja qoyacam, zaryatka qoyacam. Məsələn, hibridin üstün cəhəti odur ki, məsələn, bəzi modellərin hibridləri özləri-özlərinə şarj edir. Yəni, siz duyək ki, 60-ı açdıqda sürəti regenerativ texnologiya bataryanı doldurur. Və yaxud da tormoz verdikdə, svetoforda dayanması, qəfil hərəkətə başlayanda və s. situasiyalarda özü-özünü enerji ilə təmin edir. Gələcəkdə yanacaq doldurma məntəqələrində hamısında həm də sarj olunma məntəqələri hələ ki, pulsuzdur bu. Məsələn, bizim cəmiyyət niyə inanmır? Məsələn, biz Bakıda yaşayan insan fikirləşir ki, mən bu elektromobili aldım, sabah ailə ilə getdim birdən Daşkəsənə. Daşkəsəndə aşağı-yuxarı axtarsan, bir dənə ya iki dənə yanacaq doldurma məntəqəsi güclə taparsan. Bu sarj olunma yerini harada tapa bilərsən. Amma, məsələn, bir çox ölkələr bu tipli avtomobilləri cəmiyyətdə təbliğ eləmək üçün hətta bizim gördüyümüz marketlərin qarşısında, bildiyimiz marketlərin qarşısında vitrin yaradırlar və ora hazır dolu bataryalar qoyurlar. Yəni, orada, yəni, o cəmiyyətdə də daha kimsə gəlib onu uğurlamır. Da gətirib siz boş akkumulyatoru ora qoyursunuz, dolunu oradan götürürsünüz, takırsınız öz avtomobilinizə, hərəkət edirsiniz, dayanıb, yəni, vaxtı da itirmirsiniz ki, bu dolsun. Bizim elə avtomobillərlə olan, indiki hal-hazırdakı avtomobil bazarında olan vəziyyətlə maraqlı bir videomuz var. Bizim dostumuz Elvin Mardanov hazırlayıb o videonu. Gəlin bir yerdə baxaq, sonra müzakirə eləyərik ki, nə baş verir ümumiyyətlə maşın bazarında. Buyurun. Sabahınız xeyir olsun, əziz səhər mərkəzinin izləyiciləri. Bəli, aparıcılıq kürsüsündən məni eyzam elədilər avtomobil satış mərkəzinə, yəni el arasında tanıdığımız maşın bazarına. Son deyək ki, 6-7 ərzində maşın bazarında nə yeniliklər olub, nələr dəyişikliklər olub, o barədə biləcəyi. Dekabrın 1-nə olan məlumatı deyirəm. Yeni avtomobillər təxminən 1 milyon 214 minə qədərdir. Onların 51 mini 5 ilə qədər olan avtomobillərdir. 1 milyona yaxın, yəni 939 mini isə 10 ildən artıq istifadədə olan avtomobillərdir. Necədir vəziyyət ümumiyyətlə bazarda? Gördüyün kimi, satan çox alan yox. Necədir bazarda vəziyyət? Bazarda vəziyyət pis. Niyə? Alıcı yoxdur, azdır. Satıcı gördüyünüz kimi, maşın doludur, alıcı yoxdur. Bu avtomobilinizi neçə təklif edirsiniz? Əslində, çox ucuz təklif edirəm. Yüngül kosmetik işləri var. Aha. Onu nəzərə alaraq, alıcı da ziyan eləməsin, zərər görməsin deyə nəzərə alaraq qiymət təklif eləmişim. 20.500 manat. Ha, bu maşın məndə olubdur, maşın ev maşını olub, elə az sürülüb. 301 min kilometr sürülən maşın. İli nə idi? 2000-dir, 2-4 motordur, 2-6 gedir. Neçə deyirsiniz? 19 yarına. 19.500 manata. Məli. Yaxşı qiymətə deyirsiniz. Niyə Amerika istehsalı olan avtomobilləri Azərbaycanı o qədər də sevmirlər? Çoxu fikirləşir ki, suda batmış olur. Aha. Amma ki, yəni, yoxladı balandan sonra məncə çox yəni, keyfiyyətli maşındır. Bazarda vəziyyət necədir? Yaxşıdır, alıcılar azdır amma. İnsanlara belə gəlir ki, Amerika istehsalı olan avtomobillər suda batmış avtomobillər olur və yaxud da ki, hər hansı bir qəza görmüş avtomobillər olur. Bu fikirdən Amerika istehsalı olan avtomobilləri sevmirlər. Sizcə, niyə hal-hazırda bizdə, şəhərimizdə, Nival, ölkəmizdə bu qədər bu Nivalara maraq var? Valla, belə deyim də, el deyimi kimi deyirlər ki, yəni Niva sürən bilinmir, varlıdır yoxsa kasıbdır. Bizim tam axtardığımız bir avtomobillərdən biridir. Deməli, sovet istehsalı olan avtomobildir, lakin sovet istehsalı olan avtomobildə sürətlər qutusu avtomatlaşdırılıb. Necədir? Alan var, almaq istəyən var. Avtomat olduğuna görə maraq göstərən çoxdur, amma indi hələ qiymətləri razılaşa bilmirik. Nə deyirsiniz? 15 min deyirəm. 15 min manat deyirsiniz. Bu elektrokardı, yəni elektrik mühəriklə çalışan avtomobildir. Həm elektrik hibriddir, həm elektrik çalışıram da benzin yanacağı ilə çalışır və avtomobilin sahibi hal-hazırda buradadır. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Neçənci ilin avtomobilidir? 2007.
2007-ci il avtomobildir. Bazarda vəziyyət necədir ümumiyyətlə? Normaldır bazarda vəziyyət. Aldı var, indi baxır maşının vəziyyətinə. Yaxşı maşının hər yerdə tələbat var. Niyə Amerika istehsal olunan avtomobil? Amerikadan gələn maşınlara bir o qədər də birtər baxırlar, bir o qədər də sevmirlər. Birtər deyəndə ki, oradan əksər maşınların çoxu pastı gəlir. Əsas problem pastadır orada. Həm də vuruq səbəbləri var. Çox vaxt belə deyim, Amerikadan gələn maşınların məsələn bir vuruğu yox, bir neçə vuruğu olur. Necədir vəziyyət? Avtomobili satmağa gəlmişsiniz. Bazar zəifdir, qardaş. Zəifdir. İli nədir? İli 91-dir, aşağısı 5000. Avtomobil 7+1-dir. Yani 2013'ün maşınıdır. Orijinal 204.900 kilometre yol gedir. Yani bu satılası maşındır. Bugünkü gün mesela benim buna karşı işim olsa, mesela durup arasa gelip gelme, çok sərfəli maşındır. Əziz tamaşaçılar, səhər mərkəzini izleyenler, vəziyyət belədir ki, satanlar var alanlardan artıq. Hal-hazırda hər 100 ailəyə təxminən 54 avtomobil düşür. 3.5% ümumi idxal artıb avtomobillərin ölkəyə gətirişi və 1.4 milyon təşkil edir bu. Biz bazarda nəyi müşahidə etdik? Həmin o yaşı 10-dan yuxarı, 30-dan yuxarı, 20-dən yuxarı olan avtomobillərin satışını təşkil edir. Bugünlük bu qədər. Növbəti dəfə görüşmək ümidi ilə. Sağ olun, salamat qalın. Deməli, baxdıq Elvinin sürətinə. Bax, sizin fikrinizcə, maşınlar var, amma satılmır. Niyə? Bugün Azərbaycanda koronavirus pandemiyasının təsirinə görə, yəni dünyanın bir çox ölkələrində bu baş verdi, avtomobil bazarı xeyli zəifləyib. Hətta Almaniya kimi nəhəng avtomobil istehsalçısı 50%-ə yaxın belə deyək də, zərər etiraf elədi. Və bu o deməkdir ki, hər bir halda avtomobil bazarına müəyyən bir formada təsir var. Və pandemiyanın təsiri ilə əlaqədar olaraq daha çox alqı-satqı onlayn platformaya keçdi. Yəni, saytlar üzərindən alqı-satqı daha çox gedir. O da nədən irəli gəlir? Bizim alverçilər bazarda o qədər vətəndaşları alladırlar, o qədər yalan danışırlar, o qədər qeyri-real hərəkətlər edirlər, inamlarından su istifadə edirlər. Yəni, belə deyək də, ən ağla gəlməz hərəkətlər. Məsələn, siz gedirsiniz... Bu maşında indiyə kimi söhüş-söhülməyib belə. Yaxınlaşırsınız. Baxırlar, avtomobilin üzərinə 2-3 nəfər tökülür. Bir də görsünüz, məsələn, lüku açır bağlayanda balaca bir şurup atırlar ora. Görsünüz ki, lük bağlanmır. Deyir, hə, lük işləmir. Gəl, 200 manatına çıxaq. Nə bilim, benzin, sveçaların, o şamların birini açırlar. Maşın almağa gedəndə sizə aparır. Belə deyək, pribo işləməyə, belə pırıldayır öz-özünə. Maşında xaraplıq var. Sən fikirəşsən, qardaş, mən bu maşını salamat evdən çıxartmışam da. Bu nə baş verdi? Dərhal belə deyək də, inancılar başlayır ki, maşını dedim satacağım, başladı problemlər çıxmağa. Satdıq adı qoydun. Satdıq adı qoydun, belə problemlər yalan. Sən inanırsan, deyirsən, ə, yaxşı, 200 ona çıx, 300 buna çıx. Bir də görsünüz ki, satmaq istədiyin qiymətdən bir 2000 qırdılar, yoxdur. Sonra bir də ayırırsan, sonra o maşını internetdə baxırsan ki, səndən məsəl üçün 10 minə alıblar, deyirsən, 15 minə qoyub satışa, 1000 manat ki, məsələ, güzəşd edir. 14 min Satdı getdi. Mən başqa problemləri... Ona görə insanlarımızın inamı yoxdur. Orada alverçilər... Bazara yoxdur. Yəni, maşında söhüş söhülməyib. Məllim maşını, nəllim, həkim maşını. Qardaş, maşın maşındır. Ev maşını. Onun nə dəxli var ki? Məllim də qəza törədir, həkim də qəza törədir. Elmətin məllim, mən başqa problemə toxunmaq istəyirəm. Bax, indi artıq üzü yəyə gedirik, insanlarımız başlayacaq rayonlara axışmağa, istirahat, çünki pandemiya ilə bağlı uçmaq da bir o qədər də sərfəli deyil, qorxurlar. Yaxşı, bax, bu rayona gedən insan 6 saatlıq yolu gedir və heç bir dayanacaq, heç bir insanı haradasa istirahat eləyəcək bir yer tapa bilmir. Bir yana ayaq yolu, belə şeylər yoxdur. Qanunda bu şeylər nəzərdə tutulubmu, varmı? Bəli, bizim qanunvericiliyə bu yaxınlarda dəyişiklik edildi. Avtomobil nəqliyyatı haqqında qanunda göstərilir yollarımızda hər 50 kilometrdən bir istirahat üçün bir düşərgə olmalıdır. Hətta bunun üçün 6.1 nişanı da var bizim qanunda. Mən bunu gördüm, Lənkəran yolunda. 98-ci ildə artıq mövcuddur. Yeni yolda var. Ələt Astara yolunda bu avtomagistraldır, yeni salınır və Azərbaycanda ilk yoldur ki, 120 km/s sürət və rahat bir yol. Çünki yolun qırağında hasarlar var ki, heyvanlar çıxmasınlar. Cəmiyyət hələ də onu həzm edə bilmir. Elə dediyiniz o hasarları açırlar, kəlbətinlə kəsirlər. Çünki ora heç vaxt mal qara girmir deyə, orada yaxşı ot olur. İnəkləri buraxırlar ora,
Mən də Cəlilabad istiqamətində gedirdim və baxdım, gördüm yolun ortasında bir inək ölüb, artıq maşın vurub. Fikirləşdim, bu yəqin maşından düşmüş olar. Sonra götürdüm yol polisində bir rəhbər şəxslərdən birinə zəng vurdum. Dedi ki, ay Ermət müəllim, təəssüf ki, vətəndaşlar o kəlbətinlə kəsirlər, mal heyvanı buraxırlar ki, orada yaxşı ot var. Yəni biz hələ də bu avtomagistralın görünür təyinatını, strateji bir yol olduğunu anlamamışıq. Hər bir halda vətəndaşlar arasında təbliğat aparılmalıdır. Niyə də olmasın? Çünki yenilikdir. Vətəndaşlar adətən bu yeniliyi gec qəbul edirlər. Yeri gəlmişdən bir söz deyim. Vaxtilə yollarda o malqara vururlarkən vətəndaşlar yapışırlar sürücünün yaxasından ki, inəyimi vurmuşsan, qoyunumu vurmuşsan, pulumu ver. Amma biz bunu qanunvericilik tərəfin izah elədik ki, əslində elə deyil. Əslində elə günah o malqara sahibinin özündədir. Çünki bizim yol hərəkəti haqqında qanunla hər şey tənzimlənir. Araba sürənin də, at sürənin də, malqara keçirənin də, piyadanın da, sürücünün də, sərnişinin də hamısının hüquqları və vəzifələri qanunda tam şəkildə aydın yazılıb. Heç kim kənarda qalmayıb. Mən bilərəm, bir dənə vəhşi heyvanlar yolu keçərkən, onunla bağlı da o artıq başqa məsələdir. Çünki xanım çox maraqlı məsələyə toxundu. Ta ki, heyvanla toxuşanda adını qoymaq olar ki, vəhşi heyvandır. Amma hər halda inəyə vəhşi heyvan da demək olmur da. Çünki heyvanı vurursansa ya yaralısı, ya ölüsü orada qalır. Və biz sürücülər arasında da təbliğat apardıq ki, əslində siz düzgün eləmirsiniz. Biz istəmirik qəza baş versin. Amma qəza baş veribsə, bunun məsuliyyəti malqara sahibinin üzərindədir. Bunu nəzarətsiz buraxmamalıdır. Yol kənarlarında xüsusən bu baş verir. Çox təəssüf bizim indi kənd yerləri, rayonlar əsasən yol kənarında yerləşir. Bəli. Qəsəbələrin, kəndlərin içindən keçir. Əsas yollar, magistral yollar çox təhlükəlidir. Ancaq indi neyin yəni? Səliyyanı dəyişdirlər, səliyyanı artıq 20 səliyyanı. Bəli, bir çox istiqamətlərdə cənab prezident bu strategiyanı üstün tutur ki, magistral yollar, yüksək hərəkət intensivliyi olan yollar qəsəbələrin, kəndlərin içindən çıxarılsın. Hacıqabıl istiqamətində də eyni vəziyyət müşahidə edilməkdədir. Rusiya sərhədi, Bakı-Quba Rusiya sərhədi yoluna qədər də eyni situasiya baş verir. Bakı-Qazax yolu biraz risklidir. Bakı-Qazax yolu nədənsə bilmirəm, orada nəsə kabus dolaşır, neyinirsə, demək olar ki, hər həftə orada ölümlə nəticələnən hadisələr baş verir. Piyada vurmalar daha çox. Bəs ilkin yardım tablosu vurulacaqmı yollarda, o qanunda var mı? Bilirsiniz, bizim qanunvericilikdə hər şey öz əksini tapır. Bax, məsəl üçün, o istirahat mərkəzləri dedik, o bizim qanunla tənzimlənir və böyük bir kütlə üçün nəzərdə tutulur. Hətta beynəlxalq yük daşımalarda iştirak edən o tırlardır, sərnişin avtobuslarıdır. Onların sürücüləri də o qədər böyük ərazi olmalıdır ki, orada rahat dincələ bilərlər. Və bu həm də dövlətimizə bir maliyyə gətirən bir sahədir. Yəni, biri var, kimsə bunu sahibkarlar edir, istədiyi qiyməti qoyur. Sürücülər adətən də narazılıq edir ki, yol kənarında saxladım, dəhşətli baha qiymətlər təklif edirlər. Amma ora dövlət yaradır, təhlükəsizlik təmin olunur. O beynəlxalq yük daşımada iştirak edən xarici vətəndaş da tam əminliklə gəlir orada maşını saxlayır, ödənişi nədirsə onu edir. Amma bugün nə baş verir? Gedib hansısa yanacaq doldurma məntəqələri ilə danışıqlar aparırlar ki, mən sizdən yanacaq alıram. Onların da birisi də çənləri böyük olur. Ən balaca çəni 500 litr yanacaq tutur. O da razılaşır ki, yaxşı, sən yanacağı bizdən al, biz də sənin maşınını bir gün qoruyaq. Çünki sürücü haradasa yatmalıdır, dincəlməlidir. Bu tibbi məntəqələrlə bağlı, yenə bizim yol hərəkəti haqqında qanunda 10-cu maddənin 3-cü hissəsində öz əksini tapır. Bütün yollarda yaxınlıqda olan poliklinikaların, tibb məntəqələrinin mövcudluğu barədə məlumat lövhələri qoyulmalıdır. Bu lövhələrdə hətta telefon nömrəsi, sxim göstərilməlidir ki, sürücü oranı necə gedib tapacaq, sağa dönəcək, sola dönəcək. Amma çox təəssüf, mən hələ rast gəlməmişəm bu nişana. Amma məsəl üçün dayanma durma nişanı, bəzəkli nişandır, o hər yerdə var. Yəni, bilirsiniz, insanların, belə deyək də, cərimə olunmadığı nişanları da qoyaq da, yəni məlumat verici nişan. Bir dəfə Xaçmazın millət vəkili çıxış elədi, deyir ki, qardaş, mən özüm Xaçmazlıyam, Xaçmaza gedəndə yolu tapa bilmirəm. Məlumat lövhələri qoyulmalıdır ki, neçə kilometr, gedin xaricdə axtaran, Türkiyədə, başqa-başqa ölkələr, görün nişanlar sizi necə aparıb çıxaracaq, hara gedirsiniz, ora aparıb çıxaracaq. Bizdə isə Turalsız gedə bilmirik. Ancaq deyirsiniz, hara gedəcək, hara aparacaq. Müraciət edeyim, mən sizi hara lazımsa yönləndirəm. Beyzdədir, maraqlıdır, istifadə edirik. Çox sağ olun. Hamımız istifadə edirik. Elmətli müəllim, bax, taksilərdən danışmaq istəyirəm. Acınacaqlıdır vəziyyət.
Taksilərlə bağlı doğrudan da... Qanunsuz sərnişin daşıma daha doğrusu. Taksilərlə yox, qanunsuz sərnişin daşıma... Bu bir həssas mövzudur və yeri gəlmişkən xanımın sualına bir dənə də əlavəmə edeyim. Buyurun, buyurun. Biz bu yaxınlarda Baş Dövlət Yol Polis İdarəsi də vətəndaşlara müraciət elədi ki, yollar uzaq səfərlərə çıxarkən istirahəti və s. məsələləri yaddan çıxarmayın. Bizim qanunvericiliyə görə 4 saatdan artıq davamlı maşın sürmək olmaz. Bu hətta... Bir çox ölkələrdə 2 saat götürülür, bəzi ölkələrdə 3 saat götürülür, amma indi qanunda 4 saat göstərilsə də yol polisi müraciət edir ki, 2-3 saatdan bir fasilə eləmək lazımdır. Həqiqətən də lazımdır. Bu gözün o acı yuxusu var da bir anlıq. Tutuq anlığında yaxşı görür. O 5 dəqiqəni haradasa yatsan, elə bilin ki, gözəl bir axşam yuxusu yatmasız. Elə rahat olursunuz ki, yəni ondan sonra nə qədər istəsəz yol sürə bilərsiniz. Ona görə insanlar bu məsələyə ciddi yanaşmalıdırlar. İnanın ki, 90-lıq yolu 120 ilə getməyin arasında 400 km yolda 15 dəqiqə qabağa düşmüş olarsınız. Bu 15 dəqiqəyə insan həyatı, yəni, dəyərmi? Bir insanın həyatını 15 dəqiqəyə görə qurban vermək olarmı? 90-lıq yolu 120 ilə gedəndə 400 km-də 15 dəqiqə fərq eləyir. Bundan artıq yoxdur fərq. Yəni, özünüz hesablayın, qərar verin ki, bu 15 dəqiqəyə görə kimsə sizi öldürəsi deyil. Elçi gedirsinizsə, qızın atası imtina eləyəcək, yox eləməyəcək. O da başa düşər. Hər bir halda insan kimi izah eləyəndə ki, qardaş, mən həyatıma dəyər verirəm. Ona görə asla sürətlə gəldim. Qırmızıdan keçmədim, qarşı yola çıxmadım. Mənə başa düş. Hamı bir-birin başa düşər. Valla başa düşər. Hədin, nə baş verməli? Yəni, bilirsiniz, 5 dəqiqəyə gəlirəm deyib, mütləq 5 dəqiqə ora çatacaqsansa, onda 10 dəqiqə qabaq çıxmaq lazımdır yola. Bunu mütləq nəzərə almaq lazımdır. Taksilərlə bağlı isə taksi bilirsiniz, bir sosial bir təbəqədir və onlar özləri özlərini işlə təmin etmiş insanlardır. Hər bir halda mən düşünürəm ki, dövlətimiz onlara həssas yanaşmalıdır. Vaxtilə keçmiş Nəqliyyat Nazirliyinin dövründə onları üstədə döyürdülər, asırdılar, kəsirdilər, maşının açarını uğurlayırdılar. Müştəri adı ilə minirdilər maşına, yolda bir də görürsünüz, davadı qırğın başladı. İntihar eləyən sürücülər oldu, onların əlindən bezmişdi. Axır ki, o qurum ləğv olundu və indi Bakı Nəqliyyat Agentliyi, Dövlət Avtomobil Nəqliyyat Xidməti bu işləri görür və indi heç kimi döymür, təhqir eləmir. Sadəcə, sərbəst bir mühit yaradılıb. Amma bu deməkdir ki, gəlir yolun ortasında saxlasın, oradan müştəri götürsün. 30 mini keçib. 20 yanvara girmək o mümkün deyil. 40 minə yaxın Bakı şəhərində taksi sürücüsü rəsmi və yaxud da qeyri-rəsmi fəaliyyətdədir. Bunların arasında, məsələn, saat 5-ə kimi dövlət işində işləyib, 5-dən sonra gedib evdə şam yeməyini yiyib, gedim biraz taksi faaliyyətinə başlayanlar deyənlər də var. İndi başa düşürəm, bəlkə maaş aşağıdır, ailəsini dolandırmaq istəyir, mən bir söz demirəm. Amma dərindən götürəndə bu taksi bir peşədir. Və peşə sözü varsa, burada peşəkarlıq olmalıdır. Normal xidmət olmalıdır. Bugün elə adamlar var ki, məsəl üçün, axşam gecə saat 3-də 4-də durur, bir çox ət kəsim yerlərinə ət paylayır, restoranlara, dönərxanalara ət paylayır. Gəlir 1-2 saat yatır, sonra da çıxır taksi fəaliyyəti. Maşına minirsən, ətin indən burun tutulur. Maşın bərbat vəziyyətdə. Kondisionersiz maşınlar var bugün taksi xidmətində, bu cür avtomobillər də var. Yəni, ona görə dediyim kimi, əgər bu xidmətdirsə, keyfiyyət olmalıdır. Necə olur, bərbər vergi ödəyir, dərzi vergi ödəyir, hamı öz vergisini, xidmətini ödəyir. Amma Bakıda bugün mövcud olan 40 min taksi sürücüsünün cəmi 2 mini fərqlənmə nişanı alıb vergi ödəyir. Yəni, bu nə dərəcədə realdır? Elmət müəllim, sizdən öncəki qonağa da Araz müəllimədə biz bu sualı verdik. Mən bu mövzuda sizin fikrinizi radiostansiyalarımızın birində eşitmişdim yolda. Yenə də televiziya vasitəsində vermək istəyirəm sizə də. Sizcə, qadın sürücülər yoxsa kişi sürücülər daha nizam intizamsızdır, daha çox qaydaları pozurlar? Bilirsiniz, qadın sürücülər arasında spesifik qayda pozuntuları var. Yəni, bunu, məsələn, kişilər heç vaxt eləməzlər. Yəni, məsəl üçün, parklanma ilə bağlı siz onlara nə qədər geniş zolaq da çəkib versəniz, gəlib görəcəksiniz ki... Amma hamı belə deyil, axı Elmətdin müəllim. Çəpləmə bir variantda yaradıb onu. Bilmirəm, problem çoxdur və yaxud da... Qadınlarla problem çoxdur, yoxsa parklamayla? Məsələn, mənim yoldaşım bir dəfə zəng vurur ki, maşından səs gəlir. Gedib baxmışam, görəm, rüçünəyi bıraxmam. Evdən işə o vəziyyətdə də gedib də, yəni. İndi artisti filan. Təsəvvür edin, o təlimçi yanına getdi. Yəni, mən özüm istədim, yəni, 3 ay təlimçi ilə bir xanım təlimçi dostumuz vardı.
kömək elədi. Sonra mən bir iki ay özüm şəxsən məşğul olmuşam. Dava dalaşımız olub, oturub ağlayıb, ora bura, nəsə ki, öyrənib. Başqa? Razısınız? İndi razıyam. Aha. İndi razıyam, çünki arxain şəkildə açarı verə bilirəm ki, məsələn, gedib öz işlərini həll eləsin. Bilirsiniz, yəni, bunun... yəni, qadın kimsə deməsin ki, qadın niyə maşın sürməlidir? Qadın da bu cəmiyyətin bir fəal üzvüdür, qadın bir anadır və qadın yeri gələndə ev üçün kişidən qat-qat çox iş görür. Və bu işləri bir növ kişiyə kömək kimidir. Bəli. Uşaqları məktəbə aparmaqdır, gətirməkdir, nə bilim, anası bazarlıq eləməkdir. Falan, falan. Qaynana görüşləri falan var da, onları bəlli saatlarda eləmək lazımdır. Amma təhlükəsizlik baxımından, məsələn, qadın sürücülərdən mən xeyli razıyam ki, təhlükəsizlik kəmərinə çox önəm verirlər. Yəni, özlərini qoruyurlar, risk eləmirlər. Amma, məsələn, qadın sürücülərinin avtomobillərinə baxıb qiymət vermək daha yaxşıdır. Çünki ön və arxa tərəf sürtük-sürtüksə, cızıqlar çoxsa, bilirsiniz ki, bu hələ öyrənir. Təcrübə keçir. Qadınlar haqqında çox danışa bilərim, mövzu da geniş mövzudur. Amma, yəni, ümumilikdə, yəni, bugün təxminən 60 minə yaxın qadın sürücümüz var ölkə üzrə. Vəsiqə almış qanuni sürücü vəsiqəsi alanlardır. Onların təxminən 20-30 mini sürür, maşın sürür. Çox nadir hallarda da qadın sürücülərin qəzalarına şahid oluruq. Amma hər bir halda... Və içkili sürmürlər. Bilirsiniz, qadın sürücünü formalaşdıran bu cəmiyyətdir. Və hər bir qadın sürücünün arxasında da bir kişi var. Əgər o kişi o qadını çox istəyirsə, dəyər verirsə, sevirsə, onu normal sürücü kimi yetişdirib buraxacaq cəmiyyətə. Yox, əgər yola vermək üçün, mən başımdan uzaq eləyim buna, pul verim, getsin özünə bir maşın alsın, bir dənə məni narahat eləməsin. Bu formada yanaşırıqsa, deməli, potensial bir təhlükəni buraxmışıq yola. Bu fəlsəfi notlarla biz Elməddin mənim sizinlə savallaşaq. Fəlsəfi oldu, hə? Amma düzgündür, mən sizinlə razıyam, tamamilə razıyam. Çox sağ olun ki, gəldiniz. Xatırladım ki, bizim qonağımız yol hərəkəti qaydaları üzrə nəqliyyat eksperti Elməddin Muradlı idi bizim qonağımız. Elməddin mənim, təşəkkürlər. Yenə gəldi, çox sağ olun. Biz birazdan Rüfət Axundovla bu studiyamızda görüşəcəyik. Artıq buradadır Rüfət. Reklamlara baxaq, daha sonra başlayaq. Artıq əhvalımızı başqa yönə, səmtə yönləndirək. Buyurun. Milletim azəridir,
kılılar hünerlidir. Azərbaycan hünərlidir, dostumuz Rüfət Axundov bizim hal-hazırda qonağımızdır. 32 kəndin hamısını saydınız. Sabahınız xeyir olsun. Doğma Azərbaycanımızın bütün bölgələri bizim üçün əzizdir, amma Bakı paytaxtımızdır. Bakının kəndlərini 32-ni çatdırmamışıq, çünki çox olacaqdı. Mahnının ikinci hissəsi olacaq. İnşallah. İkinci, üçüncü, dördüncü hissəsi olmalı. Yox, ikinci hissədən kifayətlənərim, mənə gəlir. Məncə də, məncə də. Nə var, nə yox, Rüfət? İşlər necə gedir? Çox təşəkkür edirəm. Gözəl dostların əhatəsində mən də həmin kimi müsbət hava çox gözəlim. Xoş gəlmişsiniz. Bax, pandemiya dövrüdür, elə də davam eləyir. Pandemiya dövründə Rüfət Axundov neynədir, necə dolandı belə? Kollektiyadan maşının birini satdı. Pandemiya dövründə ilk öncə... Kollektiyadan ətraflı danışacaq. İnşallah, ümumiyyətlə, mövzular ancaq maşındır. Kamerini sağlayacaq. İcazı verin, kasıb danışsın da. Buyur, buyur. Mən sizə qulağı asıram hər gün. Qonaq çalmışsın. Hə, biz də qulağı asırıq, ümumiyyətlə, Rüfət Axundov. Zıralı, təşəkkür edirəm. Ümumiyyətlə, ilk öncə inşallah tezliklə bu bəladan bütün dünya, içində də biz böyüklük dünyamız, bizim xalqımız inşallah azad olsun, inşallah tezliklə. Mən həmişə demişəm ki, bizim xalqımız hər zaman toylu, büsatlı, bayramlı günlər çox yaraşır bizlərə. Onun üçün mən də ilk öncə qorunduğum, arada mən də... Biraz yuxarıdan. Biraz, çox sağ olun ki, mənə mikrofon tutmağı öyrədirsiniz. Arada mən də bir balaca, yəqin ki, nəsə keçirtdim. Amma palaza bürün enlə sürün. İndiyə kimi elə özümü qoruyuram. Hər kəsə də yenə də qorunmağı. Korona yoluxmadınız. Deyirəm də, elə dedim ki, yəni... Peyvənd məsələsi nə yerdədir? Peyvənd məsələsi yüksək səviyyədir. Ölkədə hə, səndə də. Yox, antitelləri yüksəkdir, onu demək istəyir. Görürsən ki, ona görə adam olsun. Təşəkkür edəm ki, adam. Bəzi müğənilərin başqa biznesləri var. Eşitdiyimizə görə sizin də maşallah, maşallah az biznesiniz yoxdur. Sən dedinsə, batdı o biznes. Hə, bilmədə. Təlməli, yox. Yoravizlə gedməmişdən qabaq Samirə də demişdi ki, uğurlar olsun. Onları cavabla alınırsın, nərdə? Buyur, buyur. Buyur. Yox, sizə dəstək olur. Çox sağ olun. Təşəkkür edirəm. Ümumiyyətlə, necə deyim, kimin nə işi var, nə biznesi var? Çox şükürlər olsun ki, biz elə bir ölkədə yaşadık ki, hər bir şey azaddır. Kimsə vergini kəsirdirsə, o əməl edirsə, hər kəs biznes aça bilər, bizneslə məşğul ola bilər. Kimin biznesi var, Allah xeyir versin. Eşitmişsə, mənə də biznesim varsa, mənə də Allah xeyir versin. Yoxsa olsun. Nə işdir, nə biznesdir. Yoxsa olsun. Çox rahatdır, mən bilirəm. Mən iki başı danışmağı əksinə xoşlanmıram, amma Allah xeyir versin. Versin, biz də istəyirik. İstəməyənin gözü çıxsın. Təşəkkür edəm. Amma nə biznesidir o? Çörəyi verən özü çıxsın. Nə biznesidir o? Bizim sahəyə aiddir də, yəndə ola bilsin ki, restoran biznesidir. O da ki, restoranlar bir dəqiqə bilirsiniz, şanlıq evlərə diyanıb. Dillər açılacaq tez bir zamanda. Allah ağzından işitsin. Açılsa, hər kəsin işi rahat olar. Çünki bilirəm ki, zəhənlər də gəlir. Hər kəsində bir dəqiqə açıq havada məkan axtarır ki, toy eləsin, ziyafət eləsin. Amma... Sizin məkanınız açıqdır bu arada? Yox, məkan necə açıq ola bilər ki, pandemiyada? Yox, yox, yəni açıq məkandı, yəni... Hə, açıq havada. Həyətdir yəni. Həyətdir, yəni həyəti var mı? Yox, həyət yox. Hə, onda sizin azarınız bağlandı. Biz ona görə deyirəm. Rüfət, tavanı yaxşılığımı unutmayın. Bu haqda fikirləşərik. Rüfət, biz səninlə söhbəti də xoşlayırıq. Sənin mahnılarını da xoşlayırıq. Ona görə birinci mahnını info elədin. Vaxt itirmədən dəvət eləmək istəyirsən. İkinci mahnını da info eləyəsən, sonra söhbətimiz eləyik. Niyə bir ötəyiz mahnı oxuyuram? Bir söhbət eləyək, söhbətimiz şirin deyil. Söhbətimiz var hələ vaxtımıza var. Şirin çox olmaz ona görə. Doğrudan. Baş üstə. İkinci mahnı Rəşad Bağırovun bəstəsidir, bizim dostumuzdur. Çox istedadlı bir yazardır. İstərim onu oxuyum. Bu taleyin oyunudur, səhv eləmirəmsə olmalıdır.
Böyük əməliyyatı biz dinləyirik. Lüfət Taxundov bu taleyin oyunudur mahnısını pandemiyan tüğyan elədiyi bir dövrdə bizim üçün səsləndirmək istəyir. Bu adıma bəxtiyar fitmin düşünürük. Bu taleydi. Bu taley. Sanki biz yuxudaydıq oyandıq İstəsək də biz o yuxunu bir daha görmərik Bir-birin sevə-sevə ayrıldıq Bir daha əvvəlki tək xoş ömür sürmərik Arzular edirdik, həyallar qururduq Nə biləydi imkansız bir eşqə düşmüşük Bu həyatın oyunudur, bu taleyin oyunudur Bu sevdanın sonudur, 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 sonudur Nə acılar yaşadık, bu sevgiden doymadık Niye bilge olmadık, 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 olmadık Bu hayatın oyunudur, bu taleyin oyunudur Bu sevdanın sonudur, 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 sonudur Ne acılar yaşadık, bu sevgiden doymadık Niye bilge olmadık, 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 olmadık İstəsək də biz o yuxunu bir daha görmərik Bir-birin sevə-sevə ayrıldıq Bir daha əvvəlki tək xoş ömür sürmərik Arzular edirdik, həyallar qururduq Nə biləydi imkansız bir eşqə Hayatın oyunudur, bu taleyin oyunudur Bu sevdanın sonudur, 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 sonudur Ne acılar yaşadık, bu sevgiden doymadık Niye bilge olmadık, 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 olmadık Bu hayatın oyunudur, bu taleyin Sevdanın sonudur, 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 sonudur Ne acılar yaşadık, bu sevgiden doymadık Niye bilge olmadık, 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 olmadık Taleyin oyunudur, düz deyirsən. Amma ki, bu... Çox üzr istəyirəm, bayaqki söz Bəyin Oğurlanması filmindən idi. Deyimirəmdə qalmadı. Taleyin oyunudur, bu taleydir. Yadıma gəlir o hissəsi. Deyirsən, bura kino çəkməyə gəlmişsən, yoxsa şəxsi məsələ eləməkdir? Bu şəxsi məsələ deyil. Bu taleydir. Rüfət, bu taleyin oyunu qoyaq bir qırağa söz söhbətlər gəzir maşın kolleksiyası haqqında. Biz bugün bütün verilişimizi ümumiyyətlə... Yol təhlükəsizliyinə həsr eləmişdik. Daha sonra burada təhlükəsizlik qaydaları üzrə ekspert var idi. Şəkillərimiz var.
izledim maşallah. Yaxşı mövzudur. Ümumiyyətlə, tək mən bu şəkillər haqqında nə deyə bilərsən? Bu maşınların şəkilləri haqqında. Orada elə maşından bizi başlayayım. Maraqlandıran başqa bir məqamdır ki, maşınların demək olar ki, nömrələri hamısı eynidir. Bundan başqa. Orada elə maşından var ki, dostlarımızla maşındır. Ümumiyyətlə, bütün böyük müsəlman düyməsində hər kəs, bütün kişilər avtomobilləri çox istəyir. Yəni, ümumiyyətlə, biz Azərbaycanlılar avtomobilləri çox sevirik, çox istəyirik. Və hər kəsə də, bütün kişilərə də istəyir, xanımlara da arzu edirəm ki, kim nə arzu edirsə, hansı maşını arzulayırsa onlara qismət olsun. Ola bilsin, mənim də arzularım çoxdur. Deyirəm, birdən dünyamı dəyişib eləyərəm, bütün maşınları sürümdə baxım. Yəni, bunun hamısını birdən almırsan, alıb dəyişirsən. Ha, elə də, orada elə də var, bəli. Orada elə də var. Amma kolleksiyanız var. Kolleksiyanın məndə də hər kəsə. Şəkil kolleksiyası. Bu iki gün hər kəsin evində 2-3 dənə maşını var da. Deməzdim. Deməzdim. Bir mənalı qarşılanmır. O gün olsun deyək sizi üçün. Elə bu not, bu notlar üzərində biz sizinlə sağlaşmaq istəyirik. Doğrudan, bu notlar üzərində yox. Mustafa Sandal'ın mahnısı var. Onun arabası var. Güzel mi, güzel. O notlarla. Yox, notlarla not deyəndə, yəni bu arzu ilə ki, hər kəsə Allah da Allah arzularına çatmağı nəsib eləsin. Təşəkkürlər. Çox sağ olun ki, gəldin. Biz sağ olaşaq tamaşaçılarımızla. Bu gözəl əhval ruhiyyəsi ilə sağ olaşaq. Sabah görüşmək ümidiylə. Vaxtımız az oldu, amma Rüfəti mahnıları çox dinləmək istəyir. Ona görə söhbətimizə biraz az qalır. Hə, növbəti mahnı gəlir artıq. Sədi qardaşımın repertuarındandır. Sənin olsun, sənin olsun. Və ən xoş günlər, ən xoş arabalar, ən xoş maşınlar, ən xoş saatlar, dəqiqələr sizdən olsun. Siz buna layiqsiniz və bizim xalqımız buna layiqdir. Hamımızdan biri. Bizlərə yaraşır belə günlər. Təşəkkür, çox sağ olun. Buyurun. Bu nə, sabah həftənin ikinci günü olacaq. Bu həftə indi başlamışıq. Əgər siz bizimlə başlamışsınızsa, mən əminəm ki, sizin həftəniz sonuna qədər çox yaxşı və çox yüksək əhval-ruhiyyədə olacaq. Sağ olun, salamat qalın. Sabah yenidən görüşmək ümidilə. Deyir, bu not o notdan deyil. Arzu edirəm ki, bütün notlarınız pozitiv olsun, dostlar. Özünüzə yaxşı baxın, sabah görüşərik. Mən dedim də. O sənin qara gözlərin, sənin olsun, sənin olsun. O sənin acı sözlərin, sənin olsun, sənin olsun. O sənin qara gözlərin, sənin olsun, sənin olsun. O sənin acı sözlərin, sənin olsun, sənin olsun. Pərvanə bilirdi hərdən, şəmdəki əriyir qəmdən. Sən ol, soruşma məndən, sənin olsun, sənin olsun. Pərvanə bilirdi hərdən, şəmdəki əriyir qəmdən. Sən onu soruşma məndən, sənin olsun, sənin olsun.
sen ol hiç soruşma benden. Senin olsun, senin olsun. Fervane bilirdi her den. Şendeki her yer gönlen. Sen ol hiç soruşma benden. Senin olsun, senin olsun. Benden. Senin olsun, senin olsun. Sen onu sonuçma benden. Senin olsun, senin olsun.